Hər kəsə salam Trigenta Septim kanalına baxırsınız. Ekrandakı deyəsən Joel'dir, yadımdan çıxır. Həftədə bir dəfə oynayan deli olacaq. Və mən Septim. Kral Games sponsorluğunda The Last of Us Part 1 devam edirik. Bəli, Kral Games PlayStation oyunları ala biləcəyiniz online mağazadır. Trigenta Septim isə Let's Play videoları izləyə biləcəyiniz YouTube kanalı. Getdik. Deməli... Xatırladığım qədər elə bil buranı lootlamadıq. Dedik ki, növbəti bölümdə lootlayarıq. Ona görə bir dənə buraları tez bazar lootlayaq. Amma yəni heç keçən bölüm loot eləmişiksə də belə yenə görünür ki, aha, amıq bu heç bu özünü asmışdı, amıq. Görünür ki, yenidən loot eləməliyik buraları. Hə. Mən bir siz oyunları səhv salmışam. R3-ü basıram ki, ətrafı skan eləsin. O da Spider-Man'in özəlliyidir. Spider-Man'da skan edir ətrafı R3-lə. Götür, bu qəşəng söhbətdir. Yerdə, a, bu nədir? Uğurlar Frank, bu nədir? Oku. Açıqçası Bill, bu notu bulacağını pək sanmıyorum. Çünki kasabanın bir qısmına gəlməkdən, a, bu qısmına gəlməkdən çox qorxursan. Olur da bir səbəbdən yolun düşərsə bilməni istərim ki, sənin bu ödləkliyinə ayar oluyorum. Nə? Ödləkliyinə? Bu aptal kasabadan və dedik, saldığım düdük tavırlarından bıxdım. Daha iyi şartlar altında yaşamaq istədim. Durdum, amma bir türlü anlayamadım. Sən anlayamadın. Dərd yandığın o akü də var ya, mən də qaliba haqlısın. Mən də. Dərd yandığın o akü də var ya, mən də qaliba haqlısın. Bu kasabayı tək etməyə çalışırkən öləcəyim sanırım, amma yenə də səninlə bir gün daha geçirməkdən iyidir. Bol şans Frank. Ay da, hə, söhbət nədir uşaqlar? Bill Gates-i Frank da onun sevgilisiymiş. Partner dediyimiz odur. İnternetdə tapdım bunu. Bu adam bezib yaşamaqdan bu şəhərdə. Onun görə daha yaxşı həyat üçün tərk eləmək istəyibmiş, oğurluq eləyib qaçıb. Deyir, bilirdim ki, buranı tərk eləyəndə öləcəm. Yəni yəqincə bunu dişləmişdilər. Dişləyəndən sonra bu məktubu yazıbdı da. Deyir, öləcəyimi bilsəm ki, öləcəm yenə də sənin yanında bir gündə qalmaram. Amıxa bax. Hə, ta gördü nə deyir? İngilis, türk dilində başa düşmədim. Aa, dərd yandığın o akü akumulator. Deyir, o akumulator yox idi mi? Sən üstündə ağlayırdın, ya, onu götürmüşəm. Amma deyəsən düzüydün. Sən düzüydün. Buranı tərk eləmək məni öldürəcək. Amma səndən qalmaqdan daha yaxşıdır. İngilisinə daha yaxşı tərcümə, yəni türkçə biraz başa düşmürəm. Gördünüzmü? Yazıq bir yıl, nə deyim? Partlayıcı, şüşə. Burada içib bir reis, qəşək sənəs. Bu nədir, yemək? Burada başqa nəsə qalıb, hə. Material. Bir dənə də material. Nu, yəni silah materialı. Başqa, burada güllə, nəcə özünü asıb da güllələməyib, gülləsi var idi. Su, elektrik yəni. Tuvalet falan, dəsmal. Belə deyim də, tərk edilmiş evin özdə qəribə bir estetikası var. Belə çox ağır estetikası var. Ağır estetika dediyimiz nədir yəni? Necə başa düşmələr? Əslində, sözümlə başa düşdüm ki, fuflo söhbət eləyirəm bu dəqiqə. Yəni, belə deyim də, ağır abu havası var. Amma bir o qədər də maraqlıdır. Lootlamağa başqa heç nə yoxdur. Düzdür mü? Biz o, gedə bilərik. Maşını təliyib getməliyik burdan. Hazırsan, dibinə qədər, gözlə prosta. Tak, bu heç, burada 12 gülləm var. Bununla dəyişirdik. Bunu da bir dənə doldur. Qəşəng. Sonra biz elə bil ki, ikinci cib düzəldəcəyik. İkinci cibin... Aha, burada 9 gülləmiz var. Burada zəifçilikdir. 14, 9... Silahı dəyişdir. Yaxşı, nə düzəldə bilərik? Yaxşı, bunu deyilən. Molotov düzəldə bilərik. Çakı düzəldə bilmirik. Partlayıcı... Düzəldə bilərik. Gəl ondan da düzəldək. Görümüzü aparmayacaq ki materialı. Həm də ki, başqa nəyə istifadə edə bilərik. Bu çakı üçün lazımdır.
silahı gözləndirə bilərəm, amma məncə eləməyim bunu. Çünki bir dəfə istifadə olunur, bir dəfə istifadə eləmək üçün gör nə qədər resurs verirəm. Ah, çakı ilə nəyin resurs verirəm ki? Çakıda da var, görürsünüz, bir-bir istəyir, burada da bir-bir istəyir. Amma çakı ilə iki dəfə vura bilirəm, bundan bir dəfə sərf eləmir. Çakı üçün iki dəfəli oldu deyə sərf eləmir onu silaha gücləndirmək. Yox, bombanı əlinə alma. Tapancanı al əlinə. Bir dənə gözlüyün, yadıma salım. Bununla vururdum, pritsel, vurmaq, L1 sürətli qaçış, düzdür mü? Ya, yox. Hə, nə danışırsan? Sorun yox, deyilmi? Bacararsan. Nəsə, əslində tərcümə eləməyim. Siz dediniz ki, oyun səsini halaldir. Yəni, bir. Elimdən geleni yapacağım. Yaxşı, ok. Peki. Ya mən yeri qalmışam, ya da ki, balaca uşaqlar belə səslənməməlidir. Yəni, biraz böyük səslənir bu qız indi. Ya da ki, nə bilim, ya da ki, mən geri qalmışam. Bizim vaxtda balaca uşaqlardan multik səsi çıxırdı. Bunu içəridə buldum və... Bunu içəridə buldum, bir. Sən də qalsa iyi olur. Yaxşı olar ki, sən də qalsın. Demək öylə, hə? Demək öylə, hə? Siktir git o zaman. Geri zekalı. Hazır mısın? Yozuq hesab oldu. Bağışda bilməliydin, amma. Qoyun, buralarda heç sən qalmayıb. Ha, belə. Bizim vaxtı uşaqlardan multik səs çıxırdı. İndikilər tez böyür, səs çox tez dəyişir. Nə bilim. İndi oyunun səsini düzəltmişəm. 5-ci bölümdə bu 6 olurdu. 5-ci bölümdə səs düzəlməli idi. Yəqin ki, ümid eləyirəm ki, səs düzəlib və yaxşıdır. Onlar montaj vaxtı prosto onu bəzən fərq eləmirəm. Mən naşlıqda montaj eləyirəm deyə fərqi çox hiss eləmirəm. Tamam, bil, hadi. Davay, bil. Çıxan kimi zombilər bəzə xart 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 xart. Şimdi birə tak. Ha, davay, birinci skorusu deyir. Şimdi. Birinci skorusu deyir. Ayağını debriyajda tut ve biz ittikten sonra... Evet, ayağımı debriyajdan çekeceğim. Muftaya zada bastır zırt pırt. Neyse, tamam. İşi basırma yeter. Eli hazır ol. Niye tercüme edilen bilirsiniz de Türkçe onusta. Şimdi gaza bas. Bas hadi. Hey, süper gidiyorsun. Bil, lütfen yapma. Eli hadi tekrar deneyelim. Odaklan lütfen. Aha. Bu mənə basıb deməz ki buraları ulutlamaq. Aa, yox, qırıl burdan. Mən lomanı, mən nə tərə ateş asa bilmirəm. Aa, yox, qırıl burdan, qırıl da nə, amıq, qırıl burdan. Görmüsən bunları öldürməkdə çətinlik çəkirəm. Bayaqdan sağa sola dağıtdım güllələri, taxtanı da qırdım, blə. Canım da getdi. Hızlanmamız lazım. İtaki, daha hızlı. Davay, davay, davay. Hey, evin orada, sağınızda. Sağımızda. Ay, sənin ağzını bəhməz. Əsas tələsməyəsən. Əsas tələsməyəm. Tələsdinsə batdı söhbət. O məsəl üçün indi elədiyim kimi. Hadi, zamanımızı düşməmiz lazım. Yenə var. Dənə gülləniz güllə yoxdur bunun. Yox imiş. Gözdə güllə var. Güllə var, hə gözə görüm. Ay yox, güllə yox, material. Gördüm, yaxşı. Bu belə. 1, 2, 3. Güllə götürək. Yox! Ay yox, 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 qaçdım axı. Amma bir şey deyim sizə, qəsdən öldürdüm özümü. Bilirsiniz niyə, xoşuma gəlir o boğazının ət parçasını qoparanda.
Ben bulutu götürmeliyim. Gedek gedek. İndi demek ki bütün küçə boyu böyle şey eləməliyik bunu. Gəzdirməliyik. Sen bütün günümə sıçdın deyir Joel. Haradan gəlirdi? Ha, harada solumuzda? Aha, əlayam da mən əlayam da mən master pritseləm da bilmirsiniz. Aha, şapalağa öldüm. Şapalağa öldüm. İlk 10 dəqiqə düşü 3 dəfən ölmüşəm. Bəs deyində. Götürməliyim, lootla dirəşmişəm. Problem bilirsiniz nədir? Mən tələsirəm. Mən hər şeyi tez eləməyə çalışıram. Problem odur. Mən biraz gözləməliyəm. Onlar çıxmalıdır. Onlar çıxan vaxtı mən onları öldürməliyəm. Sonra davam eləməliyik. Ah, getdi elini yeməyə. Amma hara getsin? Aya. Gözlə. Ya bu güllə buna niyə dəymir? Bunu götür. Bütün güllələrim gedir. Nə edeyim, nə edeyim? Orada təpə var, təpəyəcə aparmaq lazımdır. Hanı solumuzda? Başqa yolu yoxdur, nə eləyək? Hadi gol. Yokuşa doğru itelim. Gözdə güllə ver. Gözdə. Güllə ver amma. Sən də güllə ver. Yoxdur. Heç 4 dənə güllə çıxdı. Bu boyda zombidən 4 dənə güllə çıxdı. Siz nə kasıbsınız? Aha zombilərə bax. Tamam eli çalıştır. Sesi duydun mu? Nətər dəymədi bu? Hemen kasaya atlayalım. Məncə də getmə vaxtıdır. Dayan, gözlə, gözlə, gözlə. Profesorda 2 bin anamıq öldürmək lazımdır. Çakıldı yanı. Davay, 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 Bill, davay, çıx. Sür, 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 anamıq, sür. Pavarotti qızadı da yandır hələ. Yaxşı uşaqlar, bu məndə çoxlu ölməyin səbəbi siz nədir? Hə, buradadır. Çox ölməyimin səbəbi bilirsiniz nədir? Motoru kapatma Eli. Bu qız yüzündə tələsirəm. Tələsirəm hər şeydə. Mən oyunları tez-tez oynamağa alışmışam, tez-tez. Burada tələsirəm. Amma bu oyun elə oyun deyil. Bu oyun yavaş templi oyundur. Sadəcə diqqətli olmaq lazımdır. Yəni incə olmaq lazımdır, elə deyim. Bütün güllələri israf edirəm də sağa sola. Amma yenə də yəni gamepadda presel eləməyi öyrənməmişəm. Asla başaramayacaksın. Güllə ver de mənə, nə olar. Tut. Bu ne? Onunla yoldaki arabalardan benzin çekersiniz. Çok sağ ol. Çok sağ ol Bill. Bak bile, ortağın konusunda zor biliyorum. Ve ben ödeştik mi? Ödeştik. Şimdi kasabamdan siktir git. Ne pis elədi? Mən gözləyirdim ki, deyəcək sağ ol da, yəni mən kasabadan çölə çıxartdın, ilk dəfə də başqa yeri gördüm zat. Na. Abi ya. Hey, sen hani uyuyacaktın? Tamam.
Dışarıdan öyle görünmüyor ama bu roman bayağı akıp gidiyor. Tek bir sorun var. Baksana, devam edecek. Adam uyuz ediyorlar. Nereden aldın onu? Bill'in oradan. Yani bir kenarda duruyordu işte ya. Bill'in komiksine uğradı kızı. Peki başka bir şey aldın mı? Şey... Kaset. Nasıl, nostaljik hissettin mi? Şey ya, bu şeyler benden de yaşlı sayılır. Olsun, hadi takalım. O kaset okudan da var. Yani hiç yoktan iyidir. Eminim kan akşam bunun yokluğunu çeker. Hı hı. Fazla yazı yok ama bayağı ilginç fotoğraf. Bu ne dala? Gay jurnal. Bill'in gay jurnalı uğradı. Dur Ali, o çocuklar için. Oha. Ulan yürürken bacağına falan çarpmıyor mu bu şey? Biraz sakin olsana. Gerildiğine göre bir bakmam lazım. Aa, bu sayfalar niye yapışmış? Sayfalar yapışmış. Gatiyen, el vurma ona. Ha yok, zarafat eriyormuş. Bay bay dostum. Attı bunu, yakışıkça attı. Bill'in gay jurnalına uğradı it kızı. Açıkçası müzik hiç fena değil. Niye? El hoşuma gelir. Personaj kimi. Karakter kimi. Maraqlıdır. Uşaq da maraqlıdır. Eğlencelidir de, belə deyim. Resmen harika. Ne yapıyoruz? Vəziyyətə bax. Boş ver. Başqa yerlə gedəsi olduq. Sağ qalanda zombi. Lütfen, yardım edin. Yardım edecek miyiz? Kemerini tak Eli. Peki ya adam ne olacak? Yaralı değil ki. Aha, kişi bilir işini. Kərpizə zada bax. Ay cındır araba. Avtobus! Cındırara bax. Bax buna görə insanlar həmişə məhv olub gedəcək insanlıq. Apokalipsis olsa. İnadə, çabuk. Gör kim maşında gedirdi, işləyən maşında. Kuzu. Nəpsi bu qala. Ala niyə? Ooo! Xiyara bax! Maşından ötürü məni öldürürlər. Oy bülə. Mənə bilsiz nə maraqlıdır? Mənə maraqlıdır qızı dişləyib. Qızın bədənində mikroblar qalıb. Qəşək. Yəni qız da onu dişləsəydi zombiyə dönüşərdi. Soluqdan biraz. Gidiyoruz. Arkada. Oy bula. Eğil çabuk. Vəziyyət pox. Ama adi bununla da vura bilər onları. Dayan hardan ha? Da belə. Öl elə amıq. Adamı gördüm. Dey öl elə. Cındır. Bəli, bəli, baba belə. Belə. Abi bir yerdə dur amıq. Bir yerdə dur. Ah! Bu da belə. Gəl, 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 pəzəvən, gəl.
Ne demekti bilmiyorum ama çok şey seslenir. Bundan da lazımdı bana, götür bunu da. Aha, koruyacak sen gözde. Da. Ay senin ağzını behmez. Baya ne, canım azdı. Hardan? Arkadan? Arkadan? Arka şüşeydi axı, ya ben görmedim yaxşı oranı. Bunu istəyirəm oynayam, çünkü bu zombilərə karşı sərf eləmir. Ay səni cındır balası cındır! Ha, ölmədi. Aha, aha, bu bayağı ki cındır. Ha, bu axı gəldi bir dəfə, mən burada bunu gördüm. Bu buradan gəldi deməli bayağı. Adi yani L1'di bu taraf. Ha. Aha adi. Seni korur. Siz ağıllısınız da, öyle yeke başsınız siz. Neyse süratli bir şey keçek. Aa bu buradan gelibmiş ha bayağı. Ay et seni gözlədənə amıq, gözlədənə vururum öldürüm seni sonra. Aha iki nəfər də görürəm. Can doldurmağa vaxt da yox deyə bunların əlindən, belə. Buna bax. Ha korudum seni, gəl amıq. Ha bu sensen bağışla. Neçə nəfərdilər? 2 nəfər. Sakın bırak. Ay! Ay! Ay, çox pis oldu. Neyse uşaqlar, neyse, neyse keçəcəyik. Mən bir siz nə eləmək istəyirəm? Gülləyə qənaət eləmək istəyirəm. Planım odur. Ama hala ki vaxtımıza qanayet eləmiş olmuram. Xeyr burada ardan gelmişti. Mənə qoydu bir dənə. Hə bax. Gülləyə qanayet eləməyə çalışıram uşaqlar. Tamam git. Mən əsəbləşdim ona görə. Aha. Əsəbləşdim ona görə. Aa, o birisi tapan sayın işlədirəm bayaqdan. Yaxşı olmadı ki bu. Oradan gəlir bir nəfər. İndirəm necə ölürlər belə. Of. Gədamıq. Ay, sənin ananı! Pis qoydum alma deyim. Ebi yox, ebi yox, ebi yox. Əsas sağ qalmaqdır. Güllə taparıq. Baba, baba budur ba. Görürsüz, insanların qaldığı, yəni dünya budur da, görürsüz. Zombilər qalıb bir kənara, yəni adamlarla dalaşıram. Sonuncuydu o. Görünür ki sonuncuydu. Yəni uzaqdan tamam. Görünmür heç kim. Başqa kalmadı galiba. İyi misin? Evet, galiba. Dəyəm, bundan gülləsi yoxdur, məlum məsələ. Ayda, bu boyda güllə işlətdi, niyə? Neyse, məsə, get buradan, get ekran qabağından. Kərpiz yox, kərpiz yox, şişəmiz var. Ayda, nə qədəm güllə israfa getdi bu cındırıra görə. İşə yargın bir şey de yoxdur. Bildiğim mağazanı boşaldıblar bunlar menden evvel. Bu, bu. Bu iki tane şey var, mendekin dört tane. Zərbəsi. Xoşuma gelmeyen bu oyunda budur da. Ki, çok tez qırılır silahlar. Bir şey var
Canım doludur. Yaxşı ki can işlətmədim. Bax can doldurmaq istəyirdim. Bunu aç görüm burada nə var. Güllə. Nu buna da şükür. Bir dənə baxım vəziyyətə. Bizdə deməli 4 dənə güllə burada, 8 dənə burada, 7 dənə orada. Gəlin bunu götürək. 4 dənə ayda çox zəifdir güllərdən. Gəlin indən sonra güllə istifadə eləməməyə çalışaq. Bax bir dənə məntiqsiz gələn vəsiz nədir mənə? Bu boyda çantası var. Bax fikir ver, yarısı boşdur çantanın. Görürsüz? Yəni kəmər boşdur da. Götür bunu at sumkana sonra yersən də. Niyə şey eləməlisən, imin yerində yeməlisən? Qorxursan sroku keçəcək. Onsuz da dünyada hər şeyin sroku keçir. Bir də insanların da sroku keçir. Dəli oldu mənə, xırt-xırt elədi. Dedim, indi zombilərlə mi dalaşacağım? Güllə yox, bir şey yox. Buna bax, ala. Buralar nədir, ala? Neyse, girək bir-bir mağazalara eşəliyək. Orada şey gördüm, qapı açılır. Buna bax, heç nə yoxdur. Süpürüblərik hər şeyi. Bu nədir? Hə, ağzından stilavazimat. Az oranı mən də gördüm. Oranı keçərik gözdə. Şey deyir, qarajın qapısını. Qarajın qapısını mən də gördüm. Burası mən birinci lootlanmaq istəyirəm şəhərdə. O, skoç. Çakı üçün. Parça. Bu oyunda çakı lazımdır bizə. Çoxlu. Mümkün qədər çox. Yəni, mümkün qədər çox deyəndə 3 sənə o tərəfə apara bilmirsən. Amma 3 çakı deməkdir ki, 6 dənə zombi. Deyəndə bundan. Pisyon. Pisyon, pisyon, pisyon. Eyvallah. Butulka, bir də bunun. Nəsə dəmir səsi işdirəm. Ah, burada bu var. Ooo, qəşək. Bunun gülləsini işlətsəydim, indi güllə doldura bilərdim. Göyərçin səsi eşitdim. Bir şey səndən gəlir o səs, yoxsa? Yox, göyərçin səsi bundan gəlməz. Oranı deyirsən, bildim. Deməli, ora getməliyik. Ora getməmişdən əvvəl qobdən buralara baxaq. Loot lazımdır. Başa düşsən bizə. Tamam. Belli ki bu taraftan gitmeyeceğiz. Ha da bu taraftan heç də. Bu taraf məlum məsələ. Mən axı dedim sənə loot axtarım. Buralarda yox. Kubikdir. Mən smitorun qabağından get yoxsa... Bilirəm. Nənə bilirəm. İpucu göstərmə mənə. Bilirəm. Və bunu axtarıram. Mən sən görsən loot. Nə də olsa lootdur da, yəni loot axtarıram. Bilirəm onsuz o tərəfə getməliyəm. Bilirəm, bilirəm. Mən ipucu verməyi nəzədə bağlıyım. Hadi. Geç hadi. Altına koyacak bir şey var mı bir bak. Burada çok acayip şeyler var. Ha, hadi. Ne acayip şeyler var? Tamam. Ne acayip şeyler var? Ne? Ben korkutma. Acayip şeyler ne az? Tamam, bende. Acayip şeyler. Çoxlu loot görürəm. Bu nədir ala? Bu nədir ala? Orası bu çocukları. Biz de böyle olabilirdik. Adamları tutup öldürürler bunlar. Doğru yumuşlar. Acayip fazla insan öldürmüşler. Çok insan öldürdü bu tarafa hiç sapmasaydık. Hayattayız. Sayılır. Gel gidelim hadi.
Zombilər də deyil, adi insanlardır. Buna bax, qarnı çıxardıb orqanlarını götürüblər. Yəqin yemək, yəqin adam yeyənlərdir. Bu nə deyil? Siz bombası düşmanın görüşünü engelleyen bir duman bulutu oluşturur. Ayrıca darbə anına düşmanları sərsəmlətmək, onları yakalamanın və ya kaçmanın sağlar. Sis bombası tarifi açdım. Nə qəşəkdir. Sis bombası üçün patlayıcı və şəkər lazımdır. Yox, sərf eləmirəx, mənə lazım deyil. Bunu götürə bilmirəm. Yəni, daha faydalı şeylər cəldə bilərəm. Belə deyim də, düzdür, hamısı tak... O, bu nədir? Alətlər. Silahları daha yaxşı eləyə bilir indi. İkinci səviyyə təchizatlar. Qəşək. Belə deyim də, sis duman bombasıdır, nə bilim, kubikdir, fikri dağıtmaq üçün. Bunlar hamısı qəşəng söhbətlərdir. Mən oyunlarda sevmirəm onları. Yəni, o stealth keçməyi heç sevmirəm. Bu nədir? Ayaqqabı, ceket, inventar aparırlar. Buna bax. Deyil, ha, nə yazıb? Orada üstündə yazmışdı ki, hamı başı qarışıqdır, başı qarışıqdır, bu heç. Deyir, orada hamının başı qarışıb. Ha, bu komiksdir, ya. Hamının başı qarışıb, baş xarab qızı qovmaqla. Kimsə var orada, onları, onu qovurlar hamısı. Adam yeyənlərin. Nəysə, adamlar deməli bura gəlirmiş, bura gəlirmiş. Bura gələndə paltarlarını görsən soyundurub götürürlərmiş. Orqanlarını zadı da deyəsən götürürlərmiş. Yəqin yeməyə zadı. Ha, biz də onların yerində ola bilərdik. O, biz hamısını qırdıq. Nereden bildin? Nereden bildin? Neyi? Şu pusuyu. İki tarafı da biliyorum. Çok mu masum öldürdün? Dəyişət çox. Evet diyorsun yani. Orası sana kalmış. Oo, loot hiss eləyirəm. Bu bunların eviymiş yəqin öldürdüklərimin. Çünki heç kim yoxdur burada. Şərəfsizlər burada zıbarıyor galiba. Eskidən yani. Ya, əvvəllər yani ha. Yenə də, indi day bizim evdir bura. İstəsən yata bilərik. Bu nədir? Bunun fırsat bir aha bu şeydir. İlk tibbi yardımın detallı şeyidir. Sağlık çantası geliştirildi. Sağlık çantalar artıq 33% daha etkili. Aa! Bu söhbət mənim oyunda xoşuma gəlir. Çox. Mən silah aləti götürürəmsə silahları daha yüksək qaldıra bilərəm. Yəni bir növ aləti varsa daha yaxşı şeylər eləyə bilərəm. Kitab tapıram. Sağ qalma kitabıdır. Sağ qalma kitabı tapıramsa səhifələrini. Hansısa nəyisə gücləndirmiş oluram. Ya canımı, ya nə idi ona bizim zombilərin peysərinə soxduğumuz dəmirin adı. Çakı. Ya çakını artırırıq, ya bunu artırırıq. O qəşəy söhbətdir. Xoşuma gəlir. Biraz immersiya işləyir də. O immersiya da oyunun dünyasında özünü hiss eləmək. Bu nədir? İzinsiz girənlər vurulacaq, sağ qalanlar bir daha vurulacaq. Xiyarsa nə sən? Şov, başqa nə qaldı? İmmersiya. Nəsə getdik. İmmersiyanı yəqin əvvəlki bölümlərdə demişəm, deyil immersiya nədir? Yəni, bir növ özünüzü oyunun dünyasında yaşamağınızı sağlayan, sizi oyunun parçası hiss etdirməyinizi, bu nədir? Aha. Bus, basıram, funnel, karsir, bildim, xəritə, heç nə bilmədim, yalanla deyirəm. Bir növ immersiya yüksək olanda sən özünü oyunun içində hiss eləmiş olursan. Yəni, realistiklə bağlılığı yoxdur ha, bunun. Yəni, realistiklik başqa şeydir, düzdür. Yüksək realistik, yüksək immersiyaya çox vaxtı uyğunlaşdırılır, bərabər olur. Amma demək deyil ki, oyun realistikdirsə, immersiya orada dəyişətdir, yəni. Bəzən elə olmaya da bilər. Burası işimi görür. Məsəl üçün, baxırsan, oyun düzdür, realistikdir, amma çox realistik deyil də bu oyun. No, immersiya var müəyyən qədər. İkinci kılıf. İkinci kılıfa 75 istəyirdi elə, amma 75-im yox deyə mənim. Yaxşı söhbət ikinci kılıf. İki silahı tez şey eləyə bilirsən. Ateşləmə hızı. Gözlə, yox, geri çək.
Mənim sizlə maraqlıdır. Bunu gücləndirə bilərəm. Silah doldurma hızı, büyütmə. Bu yaxşı söhbətdir. Eyni anda 2 dənə güllə ata biləcəm. Bu da durbindir. Durbin zor, da zor söhbətdir. Silah doldurma hızı da zor söhbətdir. Bunu konkret sniper'e çeviririk. Bu nə verir bizə? Silah doldurma hızı, silah təpməsi, şarjör kapasitəsi. Gəlin. Bəlkə bunu eləyəyim mən. Bu bizə nə verir? Cəbhanə doldurma hızı verir. Durbin lazımdır mı bizə indi? Büyütmə. 20% büyütmə. Mənzə hələ ki eləməyə heç nə. Gəl biraz bura gedək. Kapasitə. Kapasitəni ya da ki doldurma hızını. Gəl bunu eləyək. Qoy daha çox güllə daşıya bilək. Gedək. Bu gayet yeterli. Məncə yeterli, məncə. Ha, belə nədən danışırdıq? İmmersiyadan danışırdıq. Bir növ oyunçu özünü oyunun dünyasında oyunla yaşayır. Gəlin belə deyək. Oyunla yaşamaq immersiya kimi demək olar. Oyunun oy da bu nədir la? Krematori idi ki burada. Amma bunlar hastalıqlı deyilmiş. Boş versən. Devam edelim. Adamları kebab eləyib yirmişlər oturub burada. Sonra simhlərini yandırırmışlar. Tamam. Köprü şurada, oradan gideceğiz. Aha. Eli, ağır ol. Beni bekle. Nasıl tələsmədən ara geçsən? Kaçmadık ya. Bir dur da önden ben gideyim. Ve çok bağırıyorsun. Tamam. Az soğ çivədən ha. Şükür, angırır burada. Düz deyə bütün bir dəqiqə bizi palit eləyəcək bu. Bəs mənə çox maraqlıdır. Burada bu cındır adamlar var idi deyə. Zombilər var yoxsa? Yoxsa zombilər hamısını təmizləyiblər. İşte bizə yaptıkları. Ha, işte. Islık çaldım. Ha, güzel. Qəşəy, aferin. Sən deyir, mazgı eləyəcəyim bir şey. Mazgı eləyəcək deyən 15. Nəyəcə, nəsə yavaş da olur. Bomba düzəldə bilərik. Çakı düzəldə bilərik. Gələn çakıya saxlayaq resepti. Bu saat səs hardan gəlir? Saat var burada ardasa. Oh. Avtobus. Bu nədir? Jurnal. Eli buna bayılır. Oh. Eli üçün çək. Jurnal. Səbəş istəllat. Naliyyət də verdim mənə. Sağ ol. Ümid edirəm kimsə burada dirlik komiksini geri qaytarmaq istəməyəcək. Söylə bir dənə komiks. No, buna da şükür. Naliyyət verdi azından. Eli, haradasan? Gəl sağ komiks verim. Bu nədir? Yuda, sən öl. Biz aclıqdan ölmədən öncə gəbələcəksiniz. Hə. Ha, mən də deyirəm nə deyir. Deyirəm sən öl deyir burada Yuday. Belə. Burada nə olmuş? Nə olub dayan? Nə olmuş burada? Bir anlıq pauzaya bastım. Al. Avcı dostlarının işi mi bu? Hoşmuş. Hayır, bence ordunun işi bu. Ordunun işi. İçeri herkesi alamazsın. Ha. Sebebi bu mu? Ayrıca ölüler hastalanmaz. Çoğunluk için azı feda edersin. Gördünüz de az adamı xilas eləmək üçün diğer adamları da qırırdılar. Ki həm onlar xəstələnmirlər, həm yer də məhduddur, resurs da məhduddur. Ha, biz arada qalmışdıq. İmmersiya məsələ. İmmersiya qısaca oyunçunu oyunun dünyasının içinə soxmaq söhbətidir. Yəni oyunu o dərəcə yaxşı dizayn eləyəsən ki, oyunçu özünü oyunun içində hiss eləsin. Oyunçunu oyunun içinə almış olasın.
Elə bil ki, gəlin sizə kiçik bir not deyim. Normalda oyunlar bizim belə deyim də fantaziyamızı, bizi fantaziyamıza aparır, ya da ki oyun dizaynerin fantaziyasını aparır da. Yəni bu dünya hansı bir oyun dizaynerin fantaziyasıdır? Ya da ki hansısa bir əsərin fantaziyasıdır? Məsələ o deyil. Məsələ o ki, hansı bir fantaziyadır da. Həmən o fantaziya aparan vaxtı oyunçu özünü oyun baş qəhrəmanla nə qədər əlaqəli hiss eləyirsə, bir o qədər də yüksək immersiya olur da. Yəni sən bu oyunçu kimi özünü hiss eləyirsənsə, yüksək immersiya elə dediyim məsələ. Əslində burada deyə biləcəyim başqa bir şey yoxdur. Bunun üçün də yaxşı bir oyun axını olmalıdır, yaxşı bir süjet olmalıdır. Qrafiklər məncə ən axırıncı yerdədir. No, yenə də yüksək qrafiklərdir, yaxşı qrafiklər də böyük bir plusdur. Yiyəcək tükəndiyinə nə olacaq? Gedək də yiyəcək tükəndiyinə bir pors, iki pors zarafat eləyəcəksiniz bir-birinizə. Və Nə idi o? Olamaz. Elə eyil. Ateş etməyi nərdən öyrəndin? Lan, bir siktir git. Oyda, üç dənə. Oğlum, koca gruba sıktın, birini bilə vuramadın. Bak, vururum seni. Oha, bayağı bozulmuşsun lan. Ders falan lazımsa, sevə-sevə yardımcı olurum. Boş yapma. Ha, yaxşı olmadı. Heç sözdə. Nerede kaldı bunlar? Gelmeleri lazımdı. Şu an otobana bakıyorlar. Başka turist geçerse diye nöbetteler. Altın madeni lan orası. Vay şerefsizler. Sende bir maden var mı? Bak bakalım. Burada hiçbir şey yok. Gidelim hadi. Orada. Gəl, gəl dalaşaq görək kim birinci ölür. Götərif özünsən, hə? Bo! Bo, pişirdilər məni. Sən o qızardacam dedi də qızartdı. Dəymədi ona. Az elə get dana burdan. Ayda, get dana burdan. Kurşun bitti de Allah sen bu kurşundan öldürüm. Cındır balası. Aha. Aman be. Gör bir dənəsin üstündən göllə çıxdı. Gör bir dənəsin üstündən. Gör bir dənəsin üstündən göllə çıxdı. Can həqiqətən çox doldurur. Buna baxın. Uff, nə qədər doldurdu. Gör bir dənəsin üstündən göllə çıxdı. Oyuncu oyun konkret oyuncunun təzyiq altında saxlayır da bu resurs söhbətindən. Məhdud resursun olur deyə risk içində yaşayırsan, risk içində bu nə taxta? Risk hər an sən başın güllən qutara bilər, bağındakı qutardığı kimi ips yox, qalırsan elə. Əslində heç onları öldürmədən burayla gedə bilərdim. Çox tez dayandım, dayanmamalıydım, getməliydim ya da ki başqa tərəfdən getməliydim. Və sonra 3 nəfər idilər, hərəsi bir tərəfə gedirdilər. Mən buraları dolanıram ki birdən loot olar. Tamam. Ortamı rəngləndirəlim. Hazır mısın? Yax, gözdə zarf azad eləyəcək. Çünki hep zarf atıyormuş. O nə öyle? Şaka kitabı. Darılmaca yol. Anekdot kitabı tapmışsan haradansa. Yazan Will Livingston. Oyalanmayalım. Peki bil bakalım iç savaşta askerler hangi yemek? Məhlət şeytana. Yaxşı ki qulaq asmayacağım sən sırtıq-sırtıq zarafatlarına. Gözücüm burada loot axtarmağa çalışıram. Adətən belə yerlərdə loot olur həmişə. Yox, buralarda yoxdur. Gidək. Burada gəldik. Burada da bir şey yoxdur. Nə pis yerlərdir. Alay heç nə yoxdur. Şey, otobüsə tırmana biliriz. Az bilirəm avtobusa tırmana bilirik. Oradan o tərəfə də gedirik o bir tərəfə. Prosta onu bildiyim. O məsələ o deyil. Bu güllələrimizə baxaq. 6 8 8 gəlim onu götürək. Burada da 7-dir. Ayda zombilər gəlsə anamız ağladı da yenə. Buradan çıx görüm.
kimler var? Mənə niyə bu vaxtı yazırsınız? Köprü uzak görünüyor. Yavaş yavaş. Köprü uzak görünüyor deyən gözlə görüm sənin köprünün ortasına baxmaz. Bu nə yazıb burada? Bizə yedirməyin, istihkamımızı verin. Karantina bölgesi bu şekilde. Ha, bizə yemək verin deyir. Burası boşaltılalı epey olmuş. Buradan içeri keçə bilərəm. Yox, keçmiyor olmur. İstihkam, nə ondan istihkamdır, nədir? O bilirsiniz nədir? Rasyon. Yəni, yemək çatmayanda müharibə dövründə zatda suxpa yox deyirlər ona. Ayda, Azərbaycanca nə deyirlər ona? Neysə, əskərlərin yeməkləri olur ya, pakovkada. Açırsan içində qaviyyədin zadın. Belə pakovkada, çox hansısa bir döyüş nöqtəsində olan vaxtı, ya bazadan kənarda olan vaxtı yiyə biləcəyin bir paket də. İnsanlara da döyüş və döyüş, yəni fövqəldə hallarda resurs qıtlığı olan vaxtı dövlət rasyon verir. Rasyon dediyimiz bu paketlər, yemək paketləri. Niyə yeməklərini vermemişlər? Ya elde kalmamıştır, ya da kendileri yemiştir. Boston'da hiç böyle olmazdı. Aslında her yerde oluyordu. 5 tane. Rovnu 5 tane gördünüz yığdı. Bunları yığmağa yer var sumkada ama balaca konfeti koymağa yer yoktu. Bu nədir? Troy Hill'e silah tutan bir ayak takımı sürüsünə kaybettik. Sürüsünə kaybettik. Gerçi haklarını yemeyelim. Kurnazlarmış. Nə? Havan toplarımızdan birini yürütdükdən için sanmaz olmadı. Şansımız olmadı. Neyin kontrollerine geçecek? Emin zor oldu. Belki ben ancak yarısı hayatta kaldım. Umarım Jane ve Pan hala hayatta da nehrin diye kıyısına kalmışlardı. Ne, niye bunu bize deyip bilmirəm? Nasıl nesal? Ha, bu zombi kağızdı. Mende de varım. Niye onu bize dedi bilmirəm. Ama yəqin ki bu nədir? Yozlaşmış pislər. Ama yəqin ki nesal hekayada yəqin davamı olacaq adamların. Fikir verin, bura şeydir, sırada durmaq için. You'll die before we stare. Biz azıqdan ölmədən öncə söyləsiz. Görürsünüz, bura keçid məntəqəsidir. Avcıları duydum. Ben de. Burada çok fazla ses çıkarmıyordum. Çok yoruldum abi ya. Gece boyu turist kovaladık. Ha evet, sen de mi oradaydın yoksa, haberim var. Evet, bir kız vardı. Bir türlü pes etmiyor. İnsan bu kadar enerjik olmaz mı? Diğerlerini birkaç dakikada harcadık. Bu karıyı resmen 5 saat kovaladık da onu. Gördünüz, bir tane kadın kovalaymışlar. 5 saatte diye bir kadını kovaladık. Tam pes ediyorduk ki ateş açmaya başladı. Salaklık, kaçabilir mi? Bizden iki kişi onu oyalarken tüfeğimi çıkardı. Tam kendisini yaşayan aldı. İşte bu kadar. Vay be. Öldürmese miydin? Aramıza katılır. İmkanı yok. O kız bizi uykumuzda boğdu. Hayda, yazık kızı öldürürler. Heyf. Oradaki ne lan öyle? Ne var? Ne oldu? Düz getdim ağızlarının içinə. Nəsə yaxşı qaçdım. Ayda yolu bilmirəm. Hara gedeyim? Orada adamlar, burada adamlar. Bir o yandadır, biri düzdür. Qıraqdakılar var. Onun yanına getməliyəm necəsə. Arxadan öldürmək üçün. Buradakılar keçən vaxtı məni görə bilər. Hayda, bir de burada amıq var. O yaxşı ki o tərəfə getdi. Yanımdakı qızı görmürlər elə bil. Fikir ver. Ona bax, görməyəcək bax qızı.
Sen yaxşısı belə. Güllə xərcləmədən. Bağışda, brat. Ne bak kızı görmürler. Ölen var! Ölen var! Dağılın! Oh, o da neydi? Oha! Ucundan döndük. Hey orada! Masanın arkası! Oha düştü işte. Gel, gel bura, gel bura. Yedim. Yedim. Aha, deşdi düz ağzımın içine. Ağzımın içine! Cındır balası. Şey demiş, iki tane kurşun yedim. Tamam. Vur dana, tut dana bunu amıxı. Məncə də. Amma mən yox da bu. Bu belə. Bu belə. Aha, plakat var orada. Var kimsə? Bir dənə var. Burada deyil. Bir dənədir. Ha yok, bir yanda yukarıdadır. Burada. Loham ben de bilirsiniz. Ben loham da. Ama eşitti sesimden. Bu stealth söhbətinə bu yaxşıdır. Amma belə başa düşürəm ki stealth-la getməyəcək. Gördünmü? Hmm, kız bizə kömək eləyir. Demək keçən dəfə məni görən o idi. Va oxları qoyublar ki oxlu ox atanla öldür. Bunun da pas sağa. Bu tərəfdə bir cəsəd var. Ha, cəsəd var, get. O nə idi? Get, get, cəsəd var, get. Qızı görməyəcək bax. Qız ordadır amma qızı görməyəcək. Bu oyunda xoşuma gəlməyən o məqam var bax. Düz deyə əslində kompromisdir burada o. Məcbur edirəm, bağışlayın. Ola bilər pis sonluqdan keçəcəm. Bu adamları qırdığıma görə, amma... Aa, çoxdurlar, yələ. Amma digər tərəfdən də bu adamlar başqa adamları qırırlar. Bildiyin yiyirlər, yəni təliyə salıb. Mən buradakı adamı tapmağa çalışıram, haradadır. O da belə. Deyəsəm bunları stealth-dan öldürəndə bunların üstünə güllə çıxır. Çünki güllənə sərf eləmirlər. Gördünüz, hər dəfə də adam öldürdükcə Eli orada söyüş-söyür. Ondan bilirəm ki, yaxşı söhbət eləmirik. Bundan burada yemək var. Bir cəsəd daha var. Arayalım. Bu erməni oxşur vəbşi. Bunu yaxşı öldürdük. Bu tarafta hiçbir şey yok. Səs hardan gəlir?
Aha, gördüm. Gelsin buralara. Bir ceset daha. Oha! Yakalayın! Oha! Bu ne sabrı göreceksin? Külle şiddetlemeyin derdinden de yani başa düşsüz. Ay daha yok. Ay sen düz gözümü vurdu ya. Ay bile. Yaxşı yedirdim ya. Pizza pizza hamısını. O yüzden başım karıştı ki. Özü çoxdur. Siz çox alırsınız orada. Çətindir sizə deyimi, çox çətindir oyun. Yazından alışmamışam belə oynamağa, yəni fikir verdi, sağdan soldan hər yerdən daimi gəlirlər. Mən əslində məqsədim bilirsiniz nədir? Bunlar hamısı yavaş-yavaş qırılsın. Güllələrini yığım. Öldürməkdən məqsədim o da əslində. Yəni desələr ki, öldürmədən də üstündən gülləni oğuraya bilirsən, yəqin ki onu eləyərdim, heç öldürməzdim. Nasıl seçim vermir de bize, ne ayıraq? Oradaki adamı gördüm, yaxşı. Birinci bunları öldürüm, sonra her yeri lootlayarım. Biri orada, biri de orada uzaqda. Başka oradasa yoxdur. Yuxarıda var. Aa, deyirəm səs ardandır. O belə. Güllə vermişsiniz. Niyə güllə yoxdur? Əlinizdə tapança var axı. Niyə güllə vermişsiniz? Oradakı da düşür aşağı. Bir, iki, üç, dört. Beş. Hayda. O tarafta bir şey gördüm. Hey. Ha gör, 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 ha gör. Hiç kim yoktu orada. Hiç iyi değil. Bence anlaşabiliriz, ne dersin? Haydi o birisi de oradaydı, o birisi de oradaydı, tez öldür. Ölen var, ölen var. Yayılın. Ben de deyirəm bunların iyi gəzir. Sen demə, kimsə meydi görüb. Meydi görüb. Meydi görüblər deyə bu dəqiqə belə gəzirlər hər yeri. Bir şey var mı deyir. Bir nəfər burada, bir nəfər yuxarıda. Siz çox alırsınız get-gedə. Hə, sakit, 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 sakit. Layla ilə, layla. Layla ilə, layla ilə. Bəli, bəli, layla ilə. Deməli, bir dənə yuxarıda amıq var. Bir dənə də orada uzaqda. Yox, bəndə də. O kimin səsi də, onlar bir-birinə deyir yəqin ki. Ha, yaxşı. Götür bunu. Ox atan zor söhbətdir insanlara qarşı. Hı, güllə dolu. Mən o birisi güllələrdən lazımdır, bu güllələrdən yox. Deməli bir dənə yuxarıda bir qarşı, bir dənə burada. Mən istəyirəm birinci onu öldürüm, yuxarıdakını. Sonra gəlin bura lootlamağa tərzdən.
kollarım çeydi, gözlüyorum. Bir şey var mı? Uzaktan gördüm birini. Bir, o birisini de gördüm. Ayda 3 senediler. Gözlenilmez oldu bak. Bu tarafta hiç bir zikim yok. Ben de bak dostum. Aptallık etme sakın. Ha yaxş, aptallıq eləməyəcəm. Heç nə, gəl bura. Ha ha, gəl, heç nə yox dostu, gəl. Aman tanrım. Qız orada da, halbuki. Ha gəl, gəl amıq, gəl. Bir cəsəd daha. Ha ha, qışqır, kömək eləyəcək sənə kimsə, qışqır. Hayda. Sen artık öldün. Ha. Ok. Soldatını öldürdük de, öyle düzdü. Bu ben niye geldim? Все. Çok ucuz atlattık. Все, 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 hamsa mahvedildik. Bir ucundan diyelim. Dayan ve hayatta kal. Əslində bunları öldürməyə də bilərdim. Bunları öldürmədən keçə bilərdim. Amma prosto mən ibnəyim deyə hamısını yığdım, öldüm. Öldürdüm. 2-3 dəfə ölsəm belə, yəni öldürdüm. Eybi yox, bu dəfə pis sonluqla keçər, əgər elə bir şey varsa. Bu arada araşdırmaq lazımdır. Yaxşı sonluq, pis sonluq varmı? Bir də gəl, yəni spoiler yemədən araşdır da. Uşaqlar, biləniniz varsa prosto rəylərdə yazın da. Bu oyunun yaxşı pis sonluğu var mı, yoxsa elə bir dənə sonluqdur? Yoxsa bizim az adam, çox adam öldürməyimizə təsiri var mı? Şu kitablara bak. Keşke çantam daha büyük olsaydı. Kitap kurdusun ha? Kitap kurdu yani, ha? Avcı ve hastalıklı kovalamadığında mı? Evet, okumayı severim. Ayda bu boyda eşeğe boyda yeri olsa buna bak. Adamlarda güllə yoxdur. Tapança görürəm, güllə vermir. Tapançanın içində güllə olmalıdır da. Zaten şokolat var, şokolat yiyip başımı saklıyorum. Dolu, bu neydi? İçki, no, içki dediğim spirit. Neydi o? Skoç kaşınç. Bunu da götür, o neydi? Bu sis bombası güzel. Aa, sis bombasını... Oyun bizə sis bombasını verib ki, sis bombasını işlədim rəqiblərə qarşı. Mən də basıb prosto, aha, də görüm nə istəyir. Fırıncının biri gizli tarifi üçün yılların ekmeğini vermiş. Evet. Anladım. Bil bakalım sakat at neydən yapılır? Sakat atlardan. Oh, ne? Çok acıktım ya. Çarpık bacaklılar çok yamuk yapar. Anlayabildin mi? Tabii ki hayır. Sabun bağımlısıydım. Neyse, katık katık zarafatlar ediyor. Burası ne işe yarıyordu? Kontrol noktası. Kimin girip kimin kalacağına karar verdikleri yer. Bazen bir ailenin yarısını geçirirlerdi. Ayda. Peki sence? Ayda, söhbət eşitdiniz. Bura keçid nöqtəsidir. Burada qərar verirlər kim gedir, kim qalır. Bəzən deyir ailənin yarı üzü. Buna bax, bu silah güllə yoxdur orada. Deyir bəzən bir ailənin üzvlərinin yarısını buraxırdılar, yarısını buraxmırdılar. Dəhşətdir. Aç görüm nə var. Yaxşı ki astımı buranı. Aç görüm bunda. Bu boyda loot yığırıq ki, hansı ki, yəni 2 dəqiqəlik zombi döyüşdə hamısı yox olur. Hamısı istifadə edib gedirib. Skoç lazımdır bir dənə də. Bundan düzəldə bilirik, ürət bundan da. Heyf, 3 dənədən artıq aparmaq olmur. Əlimə keçdikdə düzəldərdim. Bu nədir? Yeməyimizi verməsəz daha çox insan öləcək. Ok. Şöyle bu, başqa iş nə yoxdur bu boyda adamla?
bulka, nəm kərpic. Azından şükür ki zombi yoxdur. O bunu dəyişdir. Dəmir daha yaxşıdır. Dəmir daha dözümlüdür. Bax fikir verin görün neçədə nə şey var. Qırılma dözümlüyü belə deyim də. Bura harad belə bu nədir? Komutanım 14 ay oldu və bu kiçik devrin bir katliama dönüşü. Çox adam yitirdi və bölgənin tamamını kaybetmək üzərəyiz. Biraz daha qalarsaq hepimiz linç edəcəklər. Aha, yaxşı. Adamların divara yazdığı yazılara görə deyirik. Aç görüm. Aha, güllə. Çox qəribə vəziyyəti. Fikir verirsiniz. Elə bil loot çoxdur, amma loot yoxdur. Əslində olan. Yəni görmüsünüz. Buna bak, stolun üstü, butulka azad. Elə bilsən ki, çoxlu eşya tapasan götürəsən buradan uzaqdan. Uzaqdan elə görünür. Girəndə görsən ki, fuflu. Nah. Buna bak. Səs eşitirəm. Burası da ümid edirəm ki, Ellie'nin səsidir. Bu buhartdayıcı, kağız. Qayçı. Bu da nəsə torbadır, nədir? Hə, yaxşı. Bildim, buradan deyək ki, bunun arxasına get. İstəmirəm keçmək hələ ki. Hələ ki, getmək istəmirəm. Hələ ki, lootlanmaq istəyirəm. Yəni, ona görə gəlmişəm də bura. Hələ orada divarda kağız vardı girişdə. Girib onu götürmək istəyirəm. Ok, bilirəm, özüm getmirəm. Oraları bilirəm. Mən çölə çıxıb çöldən lootu götürmək istəyirəm. Divarda bir dənə loot qalmışdı. Bu nədir? Burada güllə. Gördünüz, boşuna gəlmədim. Burada güllə var idi. Az da olsa heç nədən daha yaxşıdır. O güllə yenə. Özə darabaş gülləsi. Ay, yaxşı, dana ip ucunu nə edirəm mən sənin ip ucunu? Mən ip bilirəm ara getmək lazımdır. Sətə ki, binanın sinəsində camatı qırmadan da gedə bilərdik, dedim də. Biz prosta bastıq, qırdıq hamısını. Dayan, burada... Bunlar ortalığa qoyur lootu, yaxşı söhbətdir. Adamlar, baba görsünüz divarda şəkil, şəkili götürmək istəyirəm. Baba, bu nədir? Bu nədir? Hainləri qaderi budur. Hainləri yardım etmənin cəzası ölümdür. Pittsburgh taburu sizə güvəndə tutmaq üçün var. Karantin bölgəsində şahis sağlamaq üçün. Hə, bunlar üçünü öldürüblər. Gözdə də ok. Hıı, eləmə. Görsəm, məsələn, burada loot var. Lootu götürməmiş, ara gedirəm. Sonra məliyirəm ki, loot yoxdur, nəm, nə, öləm. Görsə, 10 dənə detal. Silahları yaxşılaşdırma... Bu nədir? Nəyəsə, oralara gedərik də, yəni oralara da gedərik. Safe zat da yox deyə. Safe içindən çox babat loot çıxır. Bilirəm, nənə ipucu vermə 2 dəqiqdən bir... Bilirəm ara getmək lazımdır, burası gözdə. Eşəliyim buraları, buranın giriş var, yox. Burada kimsə var. Yox, buradan buraları təmizlədim. Gəlin belə eləyək də. Buradan biz gəldik, sağa getməli idi, amma burada solda da adamları piçə-piçə gəzdik. Kağızlardan heç nə götürmək olmur. Oradan piçə-piçə gəzdik, gəldik bura falan. Bura getməli, yox heç. Nədir yerdə? Kərpic. Bura gedəcəyik, sağa. Ona qədər bir dənə sol dibinə qədər gəzək. Mən elə bildim burada içəri giriş var, sən demə yox imiş. Elə buraymış. Vsyo onda buralar yığmış olduq. Bir dənə bura da baxaq, bura baxmamış. Bir dənə buralara baxaq, oradan da çıxaq, xarə gedək. Yox desinə. Oh, tapdıq nəsə. Bu ateş böcəklərinin şeylərindən. Kazden risk 153. Bunları yığmaq bizə nə verir bilmirəm. Burası yığırıq yəni. Özdə onlar da həmişə elə qəribə yerlərə qoyulur ki.
Yani bir dənə orada pilləkənin üstünə çıxaq. Keçən dəfə keçən dəfə yadınızdadır, pilləkənin üstünə çıxdıq. Pilləkənin üstündə əşyalar var idi. Loot yani. Burada tam yerdə. Bu dəfə yoxdur amma. Vəsio, gedək. Budur kərpic. Kərpizi götür. Kərpiz butulkadan daha yaxşıymış. Görmədiniz bizim üstümüzdə cumanda 14 pompalı güllə. Bizim bildim nə bildim amıq bildim. Bizim üstümüzə cumanda kərpicdən zadla cumurdular. Buranı deyir. Buranı mı ya buranı mı deyir gözlə. Zombi oxşatdım yordakı. Sən demə asılıb kimsə prost. Ha bax, burasını etiraf eləmək lazımdır. Bilmirdim hara getmək lazımdır. Bu tərəfdən mi getmək lazımdır yoxsa o tərəfdən? Bura girməliyik ki, buradır yol. Düzdür. Buranı da açmaq olmur. Mən bildim. Deməli ona görə deyirmiş ki, çıx o tərəfdən. Bildim lootdu. Nəsə yuxarı çıxmalıyıq təzədən. Yuxarı çıxıb oradan da bayaqki yerə düz gedirdik. Çölə çıxmalıydıq. Və buradan belə çıxırıq. Orada təbiətə çıxış var idi. Təbiətə çıxış. Ana. Burada yox. Buranı yığdıqda biz tutdadıq hə, balaca bar yeridir ora. Buradan başqa yol yoxdur onsuda. Buradan hoppana bilərdim amma hoppanmadım. Bir an nəfəs alaq. Ətrafda heç kim görünmür. Və burada loot var. Çakı düzəldə bilirəm. Mən də düzəldə bilirəm. Amma yüzü çakı doludur. Bu, bundan düzəldə bilərəm amma lazımdır mı? Adamlardan qaçmaq. Neyse, yoxlamaq lazımdır. Əslində, mən hər dəfə mənə məsələn kimsə zərbə vursa, mən axıra qədər qalıb döyüşürəm. Amma qaça bilərəm döyüşmədən. Mən biri bir variant da var imiş. Döyüşmə... Zombi səsə işitdim elə bildim. Döyüşmədən də getmək maraqsızdır da. Loot var. Hə, yox, ölünün də onsuda yığıblar əşyalarını. Bakalım nereye çıkıyor? Mənə də çox maraqlıdır hara çıxır. Əlimizdə ox da. Gerə şey eləmək lazımdır, oxu da gücləndirmək. Ox əslində zor bir şeydir. Bəzən oxu qaytara bilirsin gülləsini. Əgər zombinin zadın başına giribsə, adamın başına giribsə. Hələ kisə səmir yoxdur. Heç nə yoxdur. Məncə yat. Aha. Mən keçən kim sırazı. Nə vaxt keçdilər özləri taxtdan da çəkdilər. Tamam. Bizi görmədilər. Ha, deməli oradan getməliyik. Köprü orada. Daha da yaklaştık. Sayılır. Devam edelim, hadi. Mən indi başa düşmədim, suyun içində getməliyəm, yoxsa Savage Starlight filmi, bu komiksin filmidir. Mən bir dənə burası maraqlıdır, bir siz nə? Mən suyun içində getməliyəm, yaxsa buralarda yer var hardansa keçməyə. Yoxlamamış bilmərik, gəl bir dənə buraları gəzə birinci. Bəlkə loot da tapdıq.
Baxdı belə. Loot tapdıq tapmağına. Out of'dan başqa seçenek yoxdur. Hə, out of options. Başqa seçenek yoxdur. Ardakı qız nə danışsan? Hə, posterdəki qız deyir çox arıqdır. Yəni də gözəllik standartları başqa idi. İndi insanlar nə tapırsa, yəni it olsun, pişik olsun söhbətidir. Buralarda yoxdur, salamatçılıqdır buralarda. Az gəl görüm, qıza nə baxsan? Eskidən yemək bol sanıyordum. Vardı. Var idi, prosta bəziləri yeməməyə çalışırdı. Dış görünüş. Saçmalığa bak. Ha, sən biraz böyü. Sən biraz böyü. Görüm sən nə deyəsən. Şətəki suyun içində getməliyik. Buralarla keçid yoxdur. Ha, kız bizlə gəlməyəcək. Şuraya çıxarsam kalası oynata bilirim. Ha, kız bura gələcək, mən qızı aparacam o tərəfə, oradan taxtan gətirəcək. Düzdür? Düzdür? Aa, şey taxtanı şey taxtası tapmalıyam, şey taxtası. Qızı üstünə çıxara biləcəyim taxta. Sən bəklə. Nereye gidiyor bakacağım. Ümid edirəm ki suda Ha, bax bu taxtanı deyirdim. Ümid edirəm ki, üzən zombi deyilən bir şey yoxdur. Allah, tankla gəzirlər ya. Nə oluyor be? Resmen hiç rahat yok. Hadi kız öldürdüler. Kimsə öldürdüler dayanıp. Biz ara gəlib çıxmışıq. Sən canım. Bu nədir ala? İnsanlar digər insanları qırır. Niyə qırır bilinmir. Nə məlum məsələ resurs qıtlığıdır. Resursu yoxdur da. Gəl. Nə yaptın öyle ya? Atla. Otel. Davay, davay. Otelin içindən keçəcəyik. Gəl. Tamam. Buradan çıxarsan, sən oradan çıxarsan. Aynı şekilde ayarla. Burada nəsə var, görəsən yalandan içine basıp girirəm. Ooo, gizli bölge kəşf elədim. Çıxmaq üçün. Pşu, burada çıxmağa yer var imiş. Gizli bölge nədir, elə mən də sevindim. Da bu butulkadır. Öf, çok kötü kokuyor. Çürük tahta. Çürük tahta, bu kanalizasiya. Evet. Hem de devamlı. Nerede bu? Aç görüm. Ne alırdın? Şeye, kahve işte. Kahve yerine der. Restoranıza da kafeye da gedirdin. Neye gedirdin? Yanında başka neye gidersen? Kofi içmeye, şirniyat yemeye. Yemeği yemeye restoran. A, o tərəfə bizə nəsə verirmi getmək? Verir. Nəsə gizli bölgə var imiş deməli yenə də. Hər ehtimala qarşı. A, Eli do heç. Lootlamağa yer axtarana prosto. Hər yerdə butulka. Butulka var, loot yoxdur. Zarafat eləm, loot da var. Deməli, nəsə düzəldə bilərik, lazım deyil hələ ki. Bunu da götür. İş adamlarının notebookları zat. Glory Jeans, good coffee, yaxşı coffee. Divardakı şeylər, reklamlar, salted karamel zat. Bir dənə fikirləşin, dünyanın sonu həqiqətən də pumpkin spice latte. Dünyanın sonudur. Fikirləşin də həqiqətən. Kofi zad yoxdur. Heç biri yoxdur. Var ya kofi ama belə karamel latte, spice latte nəsə belə şeylər yoxdur da.
Bu gecə başlayır. Doğu kontrol noktasını ələ keçirəcəyiz. Regal dairələrinə fazladan ərzaq zuladım. Kırmızı bir X ilə işarələdim. Aa, insanlar ayağa qalxıb, görürsünüz. Üsyan zad eləyiblər şeylərə qarşı, əskərlərə qarşı. Başa düşdüm. Deməli, bu şəhərin hekayəsi odur ki, burada əskərlər var imiş və təhlükəsiz zona var imiş. İnsanlar da hamını buraxmırmışlar o zonaya. Amma insanlar get-gedə bezir və üsyan eləyir. Üsyan eləyib əskərləri qırır, hakimiyyəti öz əlinə alır. Belə başa düşdüm. Nəsə var, yox. Dedim, bəlkə divanın arxasında nəsə gizlədiblər. Pişo, bunun üstünə çıxırıq, gedək. Sadəcə bir dənə silahı dəyişdirək yenə. Mən oxatan istəyərəm, amma uşaqlar, böyük ehtimal öləcəm yəni. Əgər qabağıma rəqib çıxsa. Çünki baxın, oxatanı götürmüşəm, oxatan çox gec. Tətiyi çəkilir eləyir falan. Çox gec atır yəni. Etraf temiz, gəl hadi. Etraf təmizdir də, amma tam da hiss eləmirəm təmizliyi. Böyle bir yerde kaldın mı? İşler böyle boka sarmadan önce yani. Yok. Böyle yerler beni aşar. Güzel. Eşitiz mi nedir? Ateldir də, bildiğin atelin girişidir. Atelin girişində loot olmalıdır. Məsələn, görsün kimsə tabletka qoyub. Köhnə notebooklar var, monobloklar. Monoblokdur mu hala? Yox, monoblok deyilmiş. İndi çox yerdə monoblokdur, çünki banklarda zatda, nə bilim. Monoblok o şeydir, monitor, bir də komputerin keysi bitişi olanda. Lord dildi desək. Oh, safe, qəşək. Safe-i də açmaq üçün, deyirlər, keçən əvvəl rəylərdə demişlər ki, burada çak-çak söhbəti var aradasa. Deyəsən nəsə var həqiqətən. Amma hələ ki hiss eləmirəm. Bu başqadır, bax. Qoy yoxlayaq belə bir dəfə. Sakitcə durun, sakit. Heç kim səs çıxarmasın. Gördünüz, çak eləyir. Gözlüyün deyə sən açacaq buna. Telefondakı mahniyə var vabşi ya. Aha. Açıldı. Oyda. Rəylərdə kim yazmışdısa öpürəm səni. Day bir də əziyyət çəkib hər yerdə kod axtarmayacağım. Gələcəm burada. Çıxar qavağımıza. Çıxmaz da cəhənnəmə çıxsın. Elə gələcək səsinə qulaq asacağım. Vəsə. Çox zor söhbətdir. Bu nədir? Reinforcement. Çakı gücləndirməsi. Nə olar denən çakı gücləndirməsidir? Çakı sağlamlığı artdı. Nə olacaq indi çakı sağlamlığı artanda? 50, bu da partlayıcı. Dayan, nə deyir çakı ilə bağlı? 3 kullanımdan sonra kırılır. Qəşək! Bu çox möhtəşəm söhbətdir. Çünki 3 dənə çakı demək ki, 9 dənə rəqibi sürətli şak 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 eləyib öldürə bilərəm. Düz... Hara?
Hə, ondan sonra çıxacam. Prost görsən loot axtarım. Gördün, gəldin, axtardın. O rəy möhtəşəm rəy idi. Mən heç, yəni oyunun səsini özümdə aşağı eləmişdim. Heç təsəvvür eləmirdim ki, burada o dərəcə yəni eləyə bilər də real reallığa yaxında, yəni. Realda da yəni seyfa fırlayan vaxtı çıx səsi gəlir. Düzdür, xüsusi bir nə deyirlər, onu həkimlərdə olur qulaq asmaq üçün. Onun kimi bir şey olmalıdır qulaq asa bilməyin üçün. Tutmağın üçün, amma onsuz da burada yenə eləyə bildiyi. Möhtəşəm söhbətdir yəni. Bu nədir? Canım kahveci. Çoxdan da kofe içmirdim deyir. Dedim də görsən bu da kofe istəyir. Ayda ölərəm ya. Belə apokalipsis olsa və dərk eləsəm ki kofe yoxdur yəni. Ölərəm. İntihar eləyərəm. Kofesiz həyatda yaşamağa nə mənası var? Görən necəsə kofe düzəldə bilərik özümüzə. Çox zor olardı. Elə bil alt missiya da, əlavə missiya kimi. Joy-la kofe düzəld. Amma qəşəng olardı, niyə də yox. Gedək. Bu bölüm biraz uzun olacaq. Çünki bölümlər gecəyə çıxır. 2 gündən bir çıxır bu arada uşaqlar. Yəni bir gün bölüm gəldi, 2 gün gəlmədi. Sonra bir də yenə bir gün bölüm gəlir, sonra 2 gün gəlmir. Lord dildə izah eləsək belədir vəziyyət. Buram çıxmalıyam. Hə. Amma mən otaqdan niyə götürdüm ki? Onun üstünə çıxıb yoxlaya bilərdim. Orada bəlkə də loot var. Mən də sıraz bastım, daşıdım. Helə, bölüm yəqin ki uzun olacaq. Kəsməyə məcbur qalmasam, yəni ikinci saada keçməsə, adasa 1 saat yarım zaddı. Bu nədir? A, qəşək. Yaxşı ki çıxdım. Burada nəsə varmı? Yox, orada heç nə yox imiş. Yaxşı ki ora çıxmamışam. Sodan da bir dən budur. Hop. Pox olduq. Daşı onu. Mənim pastı maraqlıdır. Görəsən başqa hara qoya bilərəm ki onu. Loot itirmək istəmirəm. Bak, yolun o bir tərəfinə də qoya bilərəm deyəsən, amma yox. Bir dənə baxın. Görün burada nəsə mənalı bir şey var. Əslində buradan da belə keçə bilirəm də. Heç qoymağa ehtiyac yoxdur. Gəl bir dənə onda birinci ora gedək. Ha, yenə anekdot kitabını açdıq. İt qızı. Bu nədir belə? Kod burada olacaq, bax. Otel misafirlərinin dəyərli əşyaları üçün kullandığın kasanın şifrəsi. Biz ucu şifrəsiz açdıq. Bir də arxaya qayıt, bir də təzdən kod yaz falan. Nə indirəm? Kod nə? Çıxacaq, çıxacaq, çıxmayacaq, çıxmayacaq. Və da rahat açacam indən sonra. Burası ümid eləyirəm, əvvəlki bölümlərdə heç arada kod itirməmişəm. Daha doğrusu, safe. Oyun xətti gedir deyə. Xətti gedir deyə. Qayıtmaq olmur geri. Diqqətli ol. Diqqətli ol, hörmətli ol deyən. Ha, şeylərə görə. Pilləkən, çürü pilləkənlərə görə deyir. Ya kimsə var? Oo. Ha, yox, bunun üstüdür. Elə bildim başqa yerdir. Sektör. Toplam kaç oldu? 1 2 3 bir də nəsə orada 4. Sorun yox amma. Kesin öyledir. Tamam mıyız? Bir kata daha bakacağız abi. Niye ki? Kaç haftadır takır diyen yok. Tedbirliyiz de ondan. Böyle de devam edeceğiz. Mızmızlanma da gel hadi. Neyse. Bəlkə bunları öldürmədən keçməyə çalışaq. Gördünüz nə deyir? Deyir ki, gəzirik buraları, tıq-tıq eləyən yoxdur zombilər. Onlardan təmizləyirik. Onda nədirsə tərpənmir, heç xoşuma gəlmir tərpənməyən zombidir yəqin. Çaklardan istifadə eləmək lazımdır. Yalandan yığırıq cehiz kimi. İşlətmirik amma. Hop.
Oy bile. Bu tarafta başka hiç kim yoksa. Aha o tarafta var. Oy bile, oy bile, oy bile, oy bile, oy bile. Hey, biraz yemek molası mı versek? Bekle, bir iki saat evi stampa dönmeden yemek lazım. Tamamdır. İstersen kuru meyven var. Ha yok, kuru meyven yeme. Gel götüreceğim ben. Ya bizim bulut öyle parıldıyır ki. Hayda, kuru meyvesi var ya. Ben de kuru meyve istiyorum. Oralarda loot sad yoxdur, getdik. Bu nədir belə, qapını peç atlayıblar. Mənə çox maraqlıdır, qapıları niyə peç atlayıblar? Qapılar bağlıdır ki, içəri girmək olmasın, ya da ki, içəridə olan şeyi bıraxmamaq üçün. Bəlkə də hər otaqda zombi zad var, ya adam var, nəmin. Ay sağ ol, gəl, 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 qəşək, gəl, gəl, quru meyvə ümid edirəm səndədir. Bu da belə. Güllə. Getdik. Bağışda brat, amma quru meyvə indiki dünyada çox dəyərlidir yəni. Dəyişdir. Məndə də onsuz da dəmirdi. Bu tərəfdə var kimsə yox. Var ha, yox var. Bu tərəfdəki gedib, bu tərəfdəki burada. Tapancası nazada bax bunun. Vso. Sakıdan bir dənə işlətdik bəsdir. Daha doğrusu bir çakının bir canı qalıb hələ ki. 3 çakıdan birinin bir canı qalıb, qalan hamısı doludur canı. Yəni qaldı siz nəyə bilmək, buralara kimsə gəlmir ki, yox, hələ ki gəlmir. Kərpic dolu, hamamda niyə kərpic olsun, bax belə bir sual. Yəni hamamda hər şey gözləyirəm də kərpic gözləmirəm. Aha, güllə, qəşəng. Bura kimsə gəlmə ehtimalı nə qədəmdir? Az, uzaqdadırlar. No, amma mənim bəxtimə görə gələcəklər. Deyilənə görə bu oyunda NPC-lər çox ağıllıdır. Həqiqətən ağıllıdırlar düzdür, amma mazqə eləyirlər bəzən. Amma bəzən axmaq hərəkətlər olur. Bu arada bayaq mən nə deyəsiydim, oyun da mənim yarımçıq qoydu deyə bilmədim. Deməli, burada belə bir qəribə xüsusiyyət var, bug kimi bir şeydir. Keçəndə onun yanında gördüm. Zombilər məni görür, mənim yanımdakı heç kimi görmür başqa. Ay bilə. Yəni Ellini görmürlər məsəl üçün. Keçən dəfə orada bir zombini, zombinin düz yanında durmuşdu Elli, onu görmürdü zombi. Heç bir şey yox burada. Oha! Sındır balası. Gövmü deyiləm gələcək buralara. Ay Eli yox, az ay so gizdənsən. Önce bir sakinleşelim. Mi gelelim, o birisi gelip çıkmaz ona kim. Get sen yokla kıza bak, get kızı onun yanına. Ha iki tanesi kalıp.
Mən də deyirəm bunlar azalmır, ey. Çoxalır, ey. Çoxal. Mən öldürsə bir tərəf. Adam burada deyil. Hardan? Hardan səs gəldi o? Ha, düz ağzının içindəymiş. Oxları da götürmədimi? Hangi deliğe girdin? İçərdəyəm, gir o bir otağa. Bəli, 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 sən gir. Ulan o şərəfsiz bunu ödəyəcək. Ha ha ödeyeceğim. Sen gir içeride de ödeniş. Nerede bu yeri? Dostum. Yaptalık etme. Dostum zat bayaktan ödüyorum derin de dostum. Dostun sen yesin gel. Kanibalların zarafatları. Bir tane amıq var, gəzir otaqları. O gəlsin. Bura ikinci mərtəbədir. İkinci mərtəbəyə çıxmamışdan əvvəl o tərəfdə lootzad gəzi axtarmaq istəyirəm. Pompalını məsəl üçün doludur gülləsi. 14-cə güllə daşıya bilirəm üstündə pompalıda. Bu yaxşı söhbət deyil ha. Çok azdı 14 küllü. Biri daha ölmüş. Ha, sen bu taraflara gel hele. Heç yalandan danışma. Ben o tarafta hiç kimden dalaşmamışım. O tarafta hiç kimi öldürmemişim. Hayda niye bunu götürdüm? İndi çat deyim mənə. Hayda neçədən güllə işlətdim hə? Ay səni cındır balası cındır. Uf. Çaşıb işlətdim hə? İşlədəndən sonra dərk elədim ki, nə qardım, yəni nə elədim. Güllə yığıram bayaqdan. Adam öldürmür, öldürürəm, prosto yəni güllə ilə öldürmürəm. Nəsə attım səsləri eşitdim. Hə, nəysə, bu... Ah, dəyişdirim. Bunu bir dəfə zərbələdim. Burada doludur güllə. Güllə var idi, incə nəz gördüm. Amma doludur. Hə, nəysə, mənim yanımdakı adamları, məsələn, Tessi o birisi adamlar görmürdü. Elini zombi görmürdü, məsəl üçün. Belə qəribə-qəribə şeylər olur arada NPC-lərlə. Kimsə var, yeriyir haradasa. Ya yuxarılarda zatda. Ya da ki, zombidir. Oh, buralarda loot var. Can, bu otaqlarda olmamışım, yox. Sift elə bildim olmuşam, sən demə yox. Ya da ki olmuşam, canım dolu olub. Yox, olmamışam bu otaq, yanımda qalardı. Balkon. Günə qəşə yerdi, mənzərəli. Buradan bu pəncərəyə keçid var. Bunun konkret qoya bilər ki, lootdan. Septim, lootdan. Neçə bölümdə loot deyib ağlayırsan, lootdan indi. Çakını gerə işlədərdim isə otaq. Bir siz niyə? Gəlin bunu eləyə yaxşı. Burada nə elə bilərəm? Ürətim hızı. Bunu lazım deləmək, iyiləşmə hızını. Götür buradakı lootu. Vizual olaraq heç görünmür, yəni yaxın durmasaydım. Skots yoxdur, görürsünüz. Skots lazımdır. Çakının biri xarab olacaq, sadəcə çakı düzətmək lazımdır onun yerinə. No, azından indi bizdə gücləndirilmiş silah var. Kiməsə bir dəfə qoya bilərik. Məsəl üçün zombi yazıda. Ha, elə bildim işləyən kofe maşını sevinmişdim. Buradan biz ara gedirik bu arada. Düzmü gedirik? Buramı getməliydik vabşə.
butulka. Sevinmiştim ki güllədi. Güllə yoxşurdu. Kimsə safetkaları. Arada taktuk səsləri eşidirəm. Zombi səsləri deyil, ümid edirəm. Oh, kimsə hamamda ölüb. Burada da adam izi görmürəm. Aa, düz elə bura getməliymişik. Aha, dolu, dolu. Nə lazımdır? Spirtlə kağız lazımdır bunun üçün. Gəlin, siz nə eləyəyin? Yo, yo, el eləmək, el eləmək. Gəlin, bir dənə can dolduraq. Qoy dibinə qədər can olsun. Bu bir. Bir dənə ürətək bundan. Bu iki. Bunları da götürək. Oha! Hey, orada! Bu mən ardan gördü. Adam burada! Vso. Güdüzləndirilmiş silah da getdi. Hansısa cındır adama görə. Gülləsi də var üstündə. Burası da o birisi silahın gülləsidir də. Bu da doludur. Adi tapancanı da vermir gülləsini. Bunlar da yaxşı adi tapanca ilə gedək. Bununla gedək. Bu nədir? Kolay yolu seçmişlər desən. Asan yolu seçiblər ha. Asan değil. Çoğu kişi için takırdayan ya da avcı elinde ölmekten iyidir. Güven bana. Hiç kolay değil. Ayda, özlerini öldürürler lezvayla. Damarlarını kesip özlerini öldürürler. Ve şey dediğine göre de neye göre öldürürler onu dedi. Bundan düzeltir bilmirəm. Bundan iyileşme hızı. Bu lazımdır. İyileşmə hızı şeydir, canı götürürsən, doldurursan, o onu sürətləndirir. Bəzən kritik məsələlərdə canı tez doldurmaq lazım olur. Aha, 1, 2. Yaxşı, bəlkə onları öldürməyək. Burası onları da öldürməsə, lootu yığa bilməyəcək də. Mən narım, onlar məni görən kimi öldürmək istəyir. Bunlar yaxında deyil ki, biri orada, biri orada. Nəsə, bölüm çox uzanır. Bilmirəm, bəlkə böldüm bunu iki yerə, iki günə paylaşdım dalbadal. Baxaram da bir şey fikirləşərəm. Bilirsiniz, bölüm çox uzun olanda yüklənməsi də gec çəkir. Vaxt çox gedir də yəni. İki nəfər o tərəfdədir, ikisi də yan-yanadır. Mənə çox maraqlıdır ki, bu da... Otel qapılarını niyə bağlayıblar? Bax, qızı görmür. Bax, görsən. Qızı görmür. Bax, burada bəzən bir NPC o bir NPC-ni görmür. O çox pis şeydir. Mən gizlənən vaxtı. El ora bura gedirik, qaçırıq. Bax, həmən vaxtı görmürlər bir-birlərini. Bu mükəmməl oyun deyilən bir şey yoxdur. Hər oyunun bir teması var. Ayda adam. Adam bu tarafta. Aha. Cındır balasına bax. Nə tər qoydusa bütün canım getdi. Ay sənin it balası. Hə, arxanı. Hə, 3 nəfərsiz. Cındıra bax. Aha. Aha. Gördünüz də bir dənə kiçik səhv nə qədər bizi geri saldı. Burası getməməliyəm. Mən görmədim ki, o gəlir oradan. Ay bilə, ikisi də gəldi. Ay bilə.
Ama yok, biri geldi. Hiçbir şey yok. Parana yaklaşmaya başladım. Ege bura. Bu da neyse. Ege bura. Bu böyle gitti. Gülle yoktu üstünde. Aslında ölmemiz yaxşı oldu. Gülleyi ekonomi eləmiş olduq. Ama bir dəfər de o tarafdan yaxınlaşır. Birden yaxınlaşsınlar. Baxın görürüm kim hansı geri, A tarafa gelir. Ayda bu problem oldu. Bax ikisi de gelir. Böyük problem oldu baba. Biri bizi avlıyor. Yayılın. Ha yo ya, yo yaxşı sən. Ya yaxşı elədin, yayıl. İşte bu. Onu hemen bırakıyorsun. Yok, bırakmayacağım. Ya hayır. Bu da böyle. Ayda bir tanesi de var imiş. Ay bile yok. Adam orada. Şifonyerin arkası. Bir nefer de mi dildim? Dayan, sağ tarafımda da var. Siz ne qədəmsiz? Siz niye bal alıyorsunuz? Siz niye bal alıyorsunuz? Beni öldürme lütfen. Bırak gideyim. Murat, vurmalıyım. Olabilir düz eləmirəm. Belki de sağ bırakmalıyım onları. Aha. Cındırar balalıyım. Mən başqa fərziyəm yoxdur. Mən başqa fərziyəm yoxdur. Adamlar bal alır prosta. Joel bir şey demədi. Deməli yenə kimsə var ardasa. Mən də sevinmişdim ki güllədi. Joel heç nə demədsə, deməli yenə varlar, ha. Adətən bitəndə Joel deyir ki, "Vəsə tamam, yəni hamısını qırdıq." İndi heç nə demədi. Bu kərpic burdan ara gedirik, gözdə görüm. Növbəti mərhələyə gedək, heç bir şey gedək. Mən sizə deyirəm, asansörün içində bir mərdivən var. Ha, nərdivanı bildim də gözdə. O zombi çıxa bilər hər an. Çünki onlar dedi ki, çak-çaklar çoxdan yoxdur. Düzəldə bilərəm, bir dənə düzəldək. Bu nədir? Partlayıcı ilə şey, hə? Düzəldə bir dənə bundan. Alkoqoldan da doludur. O dedi ki, çoxdan da çak-çaklar gəlmir. Çünki biz təmizləyirik. Biz onları öldürsək, deməli belə çıxır ki, çak-çaklar çoxalacaq. Zombilər çoxalacaq ümumiyyətlə bu zonada ola bilər. Bəzi oyunlar var ki, belə həll yolları var yəni. Sən elədiyin hər bir hərəkət nəyəsə təsir edir. İndi mən The Last of Us ilk dəfədə oynayıram. Heç arada da baxmamışam deyə bilmirəm. Yəni, həqiqətən dediyim kimi təsir eləyəcəkmi dünyaya? No, mən... Nereye çıkıyor bir bakalım. Zombilerin kucağına. Ben size deyim. Ne olur ne olmaz. Buradan ara. Buradan bura. Biraz zor olacak ama gel hadi. Tamam. Aşk ki liftler işlemir ha. Ha bu tarafa geçirik.
Yok yok, buradan düşürü bir tane. Tam bir açıq. Ne oldu? Ne oldu? Gel seni ben attım, sen git. Bana tırmanacak bir şey bul, tamam mı? Gel hadi. Bize bırak, bak gör zombi zadı yoktu geçerde. Zombi adam. Pok oldum. İyiyim. Uyda. Sen iyi misin? İyiyim. Resmen ödümü kopardın be. Can. Buradan ara gelebilirim. Maraqlı sual. Hayır. Orada kal. Bir yolu bulup geleceğim. Ok. Bakarız. Ok. Bu nedir? Oranı açabilirim. Tamam. Şimdi nereye? Nefes alabilmirim. Demek burada ardasa zombi var. Bir yer konkret diyor ki zombi var yani. Hiss elətdirir. Scotch. Çakı için levazimat. Başka. Bunun üstünde heç nə yoxdur. Bura getmək mənası da yoxdur. Qaydaq. Bir dənə levazimatdan ötürü gəldik. Yoxdur, çömələ bilmirəm deyə qulaq asa da bilmirəm. Dəli oldum amıq. Suya dalmaq üçün. Mənə çox maraqlıdır ki, oradakı qapını birinci açmalıyam, yoxsa bura gəlməliyəm. Taktuk səslər şeyə görəymiş, mən yeridiyim yerə görəymiş. Vse, ok, başa düşdüm. Ora getməliymişəm. Yaxşı. Bəhər başdan ilə bura lazım imiş. Şaxtalardı, nədi, haradı bilinmir. Geç bura, tez bazar baxdım, görürüm. O, zombilər. Salam blökü. Ne pisti ya buralar. Etrafından dolanmam lazım. Kulağa asa bilmirəm, görürsünüz. Test silah dəyişebilirim ama kulağa asa bilmirəm. Etrafa nə tər dolanaq maraqlısa. Yaxşı, çakı görürüm burada. 25 tane bu. Ayda gülləm nə vaxt drabaş gülləsi. Tapanca gülləsi lazım mənə, tapanca. Əslində bir baxanda gülləmiz doludur. Əslində mən niyə ağlayıram ki? Burası o birisi tapancaya alışmışam deyə. Elə biləm ki o birisi tapancada güllə olmayanda deməli heç gülləm yoxdur. Ona da var, hamısına da var gülləm. Deməli buradan yuxarı çıxmağa yeri yoxdur. Suyun altına mı gedim mən? Ha. Ayaqqabı, uşaq ayaqqabısına oxşuyor. Bardan çıxdım. Loot var mı? Loot belə baxanda çoxdur, fikir verin, hər şeydən var 3 dənə, 2 dənə. Hətta bunu belə çıxa bilərik.
Oh, nailiyyət verdi. Nə nailiyyəti? Bunu da eləyə bilərəm. Yox, qoy qalsın ələk. Skoç lazımlı şeydir. Çakıya zada işlədərək basıb. Olamaz, spor var. Ha, spor varsa zombi də var. Mesela ki ses səmir çıxmır. Spor varsa zombi var uşaqlar. Spor varsa zombi var. Yani bu izi bu izi yoxdur. Siktir. Eşitiz çakçaklar var. Və ən pis odur ki, suda olan vaxtı məni işitə bilərlər. Gəlin bunu düzəldək. Zombiler ardadır. Zombilərin tipa izləri var, amma zombilərin özləri yoxdur. Yaxşı. Bu nədir? Keçid kartı. Qapı açır. Yaxşı söhbətdir. Nefret ediyorum lan sizden. Aha. Bu nədir ki elə? Orada fərqli bir şeydir bu dəfə. Bu nədir ala? Aha. Ah. Aha. Bunu aç səni. Ay da götür dana bunu. Ayda. Mən başa düşə bilmədim, nə oldu? Mən niyə belə asan öldüm?
Böyle gelsinler öldürüm bunları da hiçbir şey. Çünkü yolu bilmirəm. Bunları da görə bilmirəm niyəsə. Bu qaçanlardır. Hara getdi o birisi? 3 sənədlər cəmi. Hə, o tərəfdən gəlirlər. Var kimsə artıran? Çox pis səs eşidirəm. Oo, nəsə böyük bir şey var elə bil burada. Ağır ağır nəfəs alan nəsə var. Xoşuma gəlmir heç sözdə. Ay da, əliyə qazdayım axı, mənim ağır ağır nəfəs alan. Nəsə fokusdan oq oyna dayan. Deməli, buradan hara getməliyik biz? Əslində biz ipucu verir o tərəfə. Ay da, bu nədə la? Burada nəsə böyük bir şey var. Burada nəsə böyük bir şey çıxmasa adımı dəyişirəm. Kanalın adını dəyişirəm o bir şey. Olmamış olmaz burada böyük bir şey. Çünki bu qədəm spor deməkdir ki, burada nəsə ciddi bir şey var. Düz elədim tullanmaqla bura. Ya yox. Buradan ama belə çıxa bilərəm yenə. Ha yox, eyni elə eyni yerdir. Burada ipucu lazımdır artıq. Burada biraz çətin oldu. Mən bilmirəm yolu orayla mı davam edeyim yoxsa... Yoxsa burayla mı? Ha, pis yol başa düşdüm. Nərdi va? Bu nədə? Qayçı, partlayıcı, loot. Qısaca loot. Təmiz görünür hələ ki. Aha, tüfəng gölləsi. Quru qurdum ki. Quru qurmuş oldum eyni yerə. Nifrət edirəm suyun içində getməyə. Elektrik üçün generatoru çalışdırın. Generatoru çalışdırın, bir vayaq zombi tökülüşsün. O, cam. Heç görməmişdim bayaq onu. Deməli, bura girmək üçün elektrik qapıdır burada. Generatoru yandırmalıyım. Generator da aşağıdadır, məlum məsələ. Deyəsən, ardası görmüşdük generatoru.
Bura değil tesadüfen generatör. Yok, bura değil. Burada da generatör. Ha, bu da burada. Haydi bakalım. Hı, burada vaxtında vurmaq var. Başka artıran var. Vay bile. Ben demiştim burada böyle bir şey var. Yok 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 amık. Bura geçsem olmaz. Amıqlara bax. Aha, va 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 va. Ya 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 ya. Ya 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 ya. Kırıl buradan. Yok, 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 yok. Hala çırdın. Bla, yaxşı gedirdim ama. Heh, gəlin görüm. Gəl. Gəl, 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 gəl. Buradan qaçmaq lazımdır. Məsafə qoymaq lazımdır əsas. Adamla aramızda. Zombi ilə aramızda daha doğrusu. Bu ilə yox, o birisi ilə. Aha, onu öldürmədən gedə bilərik görəsən. Aha, yox, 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 dirəmə məni. Yox, qırıl buradan. Yox! Buradan mı getməliyik? Gəl vuracaq o bizə ona kimi, hə? Xahiş edirəm deyinən ki, orada arxada qaldı. Yetər bu qədər. Eliyi bulayım. Oy, bula. Huf! Stres, həyəcan. Buna görə qocallıq. Altı güllə. Neyse, resurs qıtlığı həmişə yaşadır bu oyun. Yəni, mən nə qədər resurs yıxsam, yenə qıtlığı yaşadacaq. Mən belə başa düşürəm ki, bu bölümü iki yerə bölmüş olacam. Çünki üçün ikinci saatı vurub keçirik. Nə var burada? Pox başı. O, alət yeri. Mənə maraqlı nəyimiz var? Nə var bir bakalım. Nə qədər var bizdə? Bir 50 var. Uf! 50. Hə. Demə gərmə hızı silahın mənzilini artırır. Silah doldurma hızı. Bunu eləyək. Daha sürətli çəkək tətiyi. Bu lazımlıdır. Vaxtdan yaxşı söhbətdir əslində. Bunu yeni eləyə bilərəm. Silahın mənzilini artırır. Mənzil də artıraq. Üş.
Şu elə bu proses silməklə mənzil artır. Uğraş. Nəysə yaxşı. Silahın doldurma hızı, silahın təpməsi, şarjör kapitəsi, ateşləmə hızı. Bunu artıraq bir dənə. Nə oldu? Tütəyini dəyişir. Şu, yerləşdirdi. İndi daha çox güllə ata bilir. Ateşləmə hızı. Mənzil. Bak gözlə, bunu bildik. Bunu düzəltdik. Dürbün. Dürbün zad lazım deyil elə. Silahın qalan heç nəyini eləyə bilmirik. Silahın doldurma hızı var. Burada nə var? Ateşləmə hızı. Faydalı ola bilər mi? Ayda, çox silah doldu. Çox. Gəlin silah doldurma hızını artıraq. Vso, indi daha sürətli olacaq. Ağıllı da bu əlat da yəni. Əllə altı. Ateşləmə hızı, artıraq ateşləmə hızını. Vso, bir dəfə yağladı, qoydu ora. Vso. Nak, bunu da elədik. Gəl, bəlkə dürbində əlavə edək. Büyütmə. Qoy bir dən dürbin əlavə edək, görə necə görünür. Uff! Bu nə də? Snayper, snayper tüfəngi. Sən o dürbini götündən çıxartdın sən. Dən, gücünü artıra bilirəm hələ bunun. Gözlə görüm. Dördüncü səviyyədə. Hasar 50. Vso, artıra biləcəyim bir şey yoxdur day. İkinci klofa 75 deyir. Belə deyim də, silahın ölümcül olmağı bu dəqiqə daha önəmlidir. Nəyə ki, iki dənə. Oh, zor səhbətdir ki. Buradan gəldim, düzdür. Nə pis səs çıxdı alı otaqdan. Bu da, qapıdan da doğrusu. Başqa var mı nəsə loot? Ha, var aşağıda. 10. Bizdə 16 idi, oldu 25. 25-ə, gəlin bir siz nə eləyəyin? İkinci şeyi götürək, ikinci çantanı düzəldək ki, belə silahı tez-tez dəyişə bilək. Tez-tez nədir sən canım, tez-tez. Aha, 2, 3, 4, zombi deyil. Hə, zombi deyil. Aha, öpürəm də sizi. Aferin. Isırıldın mı? Henüz deyil, sən? Henüz değil. Güzel. Dağılalım. Gözden kaçırdığımız biri varsa bakalım. Ha, dağılın gəlin. Heç kim göz görün gözden kaçırmışsan kimsə. Sən zombini öldür, mən də səni. Siz bayaqdan haradaydı, siz mənə bu qədəm əziyyət verirdiniz. Zombiləri tək qırırdım burada. Al, mən görəcək. Loot görürəm. Şokolad yemək vaxtı. Onlara səslənməmiş, onlara. Onu öldürsəm yaxşı olar. Oha.
Yaxşı da. Məncə yaxşıdır hələ ki. Hələ ki yaxşı gedirik. 1-2. Bu vəşə zombi oxşuyur. Loot deyəcək heç nədə yoxdur, yəni lazımlı bir şey. Haydi o bir tərəfdə qapı var imiş. Ümid edirəm ki, ikincisi gəlmir hələ ki. Siktir be, siktir! Hə, gözlər. Fşöv, sakitləş. Laylay dediyim yatasan, qızıl gülə batasan. O birisi ardadır. Uzaqda. Qəşək taxta götürdüm. Dəmir olanda sərf edir gücləndirmək. Belə sərf eləmir. Deməli bir dənə bu. Amma bunlar yəqin ki balalıyırdı. Yəqin o tərəfdən yenə var. Kərpic zadı var. Kərpic. Loot yəqin az da olsa var. Əslində oyun onun üstündə qurulub ki, mən bunların fikrini dağda keçməliyəm. Bunların gözünə görünməməliyəm. Sadəcə olaraq mənə güllə lazımdır. Gecikdim. Görürüm, o nətər eləyir. Ara gedir, nə eləyir? Amıqsan sən. Həşid cəhənnəm. Bu da belə gedir. Day zombi zat gəlsə ancaq mən qırmalı olacam. Aha, buna da hamısını tüfəng. Acıqla, ne bilirlər ki doludur o güllədən məndə, acıqla ondan verirlər. Ki septim, tüfəngi az işlədirsən, bas tüfəngi işlədir. Yaxşı, qoy siz deyən olsun. Kofi zad eləmək olmur burada, özümüzə kofi düzəldərdik. Oradakı kərpic, bu nədir? Şüşə, prosta şüşədir. Tak, ikinci mərtəbəyə çıxmalıyam, elə mən daşımalıyam onu bunu. Bunu heç görməmişdim nərdivanı burada. Götür, görüm nərdivanı. Bəs nərdivanı mən hara qoyum? Qoymağa, hə, yer var, pisə. Aha, zombi səsləri var. Çoxlu taktuk səsləri çıxır. Burada nə var? Prosta suymuş. Ümid edirəm ki, orada adamlar var. Aha, tök. Ha, gəl, var adamlar. Amıq! Nə deyim buna mən? Biskolata! Biskolatan reklamındakı gədələr oxşuyur, ona görə deyim. Davay. Boğuldum, hala çim-çim elədim. Tez. Basıram. Eli. İlk adamı mübarək. Herifi amma da güzel vurdum, ha? Hem de ne vurdun? Özdən ətədə dəqiq deyirik. Qız şoka çüşdü. Ürəyi bulandı. Yanıma gəlmə dememiş miydim ben sənə? Ölmüş de kız gelmeseydi yanına. İyi ki gelmişim ama değil mi? Yaxşı gelmiş ana. Birini sıktı, kurşun kafamı patlatmadı. Ulan var ya, yeter. Ya Eli zor oldu biliyorum ama ya o ölecekti ya da ben. Canımı kurtardın, çok sağ ol. Bunu söylemek çok mu zor Joel? Dehşet zor. Gitmemiz gerekiyor. Önden buyur.
Joel'ın qəlbi qırılıb, belə deyim. O qızı öləndən sonra Joel adamlığını itirib də bilmir, qəlbini itirib. Qəlbi qırılıb, ona görə indi daha belə şeylərdə yaxşı deyil. Emosionallıqda. Bura nə yazıblar? Sara Dexter və nervili annenə götür. Burası güvənli deyil, Jen qısmını üzəri çizilmiş, altına qırmızı ilə mərək etmə bizə əmanət yazılmış. Sara Dexter new to your mom. Aa, burada bir nəfər deyib ki, Sara'ya da, yəni bir nəfər yazıb ki, Dexter'in nevli anaya apar. Aşağıda da yazıb ki, narahat olma, biz onların qayğısına qalacağıq Sara'nın. Deyəsən, o dünən öldürdükləri qızdır Sara. Ha, yazıq qız. Yaxşı döyüşdü, axırda öldü. Deməli orada bar var. Bara balaca keçid var. Gördünüz burada. Beni bəklə, tamam mı? Tamam, Joel. Hə, bəklə, orada qəşəng şeylər var. Lootlar var. Evet, Joel, qıza sağ ol deyən. Sən tötəşini xilas eləyib axı buradan bura. Bir qız üçün insan öldürmək, yəni balaca uşaq üçün, qız bir kənara. Balaca uşaq üçün insan öldürmək gör nə dərəcə şok bir şeydir. Əvəzinə komik gətirək qıza. Çox, yəni, belə deyim də, şok verici bir şeydi. O qız elədi onu. Və heç düşünmədi, ha. Düşünmədən burada öldürdü adamı. Deməli, mənim nəyim var? Can doludur, bu doludur, bu doludur. Bunu eləyə bilərəm, yox, eləyə bilmərəm. Tüstü bombası da eləmək olmur hələ ki. Beyzbol sopası, qayçı. Skoç lazımdır mənə, skoç. Yaxşı, gedək. Skoç lazımdır. O da yoxdur. Skoç ən nadir tapılan şeylərdən biridir burada. Əslində indiki dövrdə də çox adamda skoç lazım olan vaxtı tapılmır. Həmişə ki, mağazadan çuval alırıq. Bəlkə indi sizi rahatlaşdıra bilərik qızı, ya yox. Düzmü gedirik? Dən, ayda qıza bax. Qız yaxşı deyil. Vitfasonundan görünür. Qız heç yaxşı vəziyyətdə deyil. Bu dəqiqə emosional psixoloji. Deyəni, biz buradan ara getməliyik. Bura təqdimat otağıdır. Biz oradan çıxdıq, bura gəldik elə. Bura gedə bilərik. Bir də o birisi tərəfə. Buradan da getdik, oranı lootladıq. Qayıtdıq, bura gəldik. Belə. Düşürük aşağında başqa yol. Çünki bura düşsə bir də qayıtmaq olmur. Dönmemiz lazım. Köprüyü bulalım. Sen nasıl istersen. Baydı bu da. Necid de deyir, bezdim. Tablet. Tuvalette belki tablet kazadı var. Yok. Ama arada pis sesler çıxır. Hiç hoşuma gelmir ha deymişse. Burada da yoxdur. Burada kağız var, spirt var. Kimsə özünü dezinfeksiya eləmək istəyibmiş. Və nədir? Güllə yoxşadı ya. Dedim, nəmin, bəlkə ünitazın içində kimsə güllə qoyub. Yazı yazıb. Biz siz bəzən elə şeyləri elə yerə gizlədirlər. Bax, məsəl üçün bura. Gördünüz, tam üstünə oturdu. Call bir it. Bilmirəm, bunlara görə bizə nə verəcəklər? Neçə dənə yığmışıq? 4 dənə. 4 dənə. Görsünüz, bəzən elə şeyləri elə yerə gizlədirlər ki, yəni heç gözləmirsən oradan onu tapmaq. Amma oradadır. Ona görə həmişə hər yeri axtarın. Və bəzən axtarıb tapmayanda məyus olursan. Yəni oyun yaradarkən AAA oyunlar bunu düşünür. Bəziləri, hamısı yox. Belə indi oyun yaradırsınızsa sizə tövsiyə eləyə bilərəm ki eyni şey eləyəsiniz.
siz də gizli yerlərə bəzi bir iki dənə gizli şey qoyasınız, belə hər adamın ağlına gəlməyəcəyi yerlərə. Ki həmin adam onu tapanda qürur hiss eləsin özündən. Bu nədir burada? Bıçaqlar, iplər, bu nədir? Bu deyəsən silahı 2 dəfə işlətməyə icazə verəcək. Yaxın döyüş silahları yerləşdirildi. Yerləşdirmənin bir vuruşluq daha dayanır. Aa, dedim də indi 2 vuruşluqdur. Bax bu. Bunu əvvəl 2 sərt dərbəyə gücləndirilir. Əvvəl birini vururduq. İndi ikincisini vura bilirik. Yaxşı söhbətdir o da. Elə bil ki 2 dənə 2 dənə zərbə 2 dənə zərbə. Plus çaklarımız var. Nəsə səsləri eşidirəm. Şunu kullanıp tırmanabiliriz. Dayan, bırak görüm. Piyano çalmak istiyorum. Piyano da forte piano be. Gel çalaq, zombiler yığaq bura. Otursunlar masanın arkasında, biz de onlara incə sənət ile tanış eləyik onları. Burada çoxlu loot var. Aha, bunları yığdıq. Bu nədir? Bu lazım deyil. Burada dolu, dolu, dolu. Hamısı dolu. Hara tırmamalıyıq bu arada? Aha, bir şey gördüm. Nasıl da başqa yox? Aha, bura. Başa düşdüm. Hiç oranı görməmişdim. Lanet olsun. Düşündüğümden ağır. Bir el atsan. Ben çekiyorum el ya sen. Aman güvenini sarsmayayım şimdi. Eli. İç hadi. İç. Diyorum. Daha çok. İyi mi? Zombi varsa. Ben zombi olsaydım bu sesi işitip gelirdim. Aşağını niye gösterdi kamera mənə? Ha, el özü çıxdı da heç bir şey. Saçım üzümə düşdü deyən. Saçım uzun deyildi ama... Meşə bəyinə oxşuyuram bir dəqiqə. Çoxdan da bərbərə getmirəm deyə. Burada nəsə var? Buradan baxmağa çalışıram, amma bəzən belə şkafların zadın içində olur. Yerdə. Bunun yenə də oteldə butulka çox olacaq, bir də kərpic. Stolun üstündə küncdə zadda bəlkə nəsə loot ola. Balkona çıxmaq. Azından aşağıda nəsə var gözdə. Aşağıda nəsə baxırdı bizə. Bu nədir? Ha bax onu deyirdim bax. Təzə tüfəng. Gəldi, çabuk. Təzə tüfəng. Plan şu. Aşağı ineceğim ve bize yol açacağım. Ben ne yapacağım? Sen burada kal. İyice saçmalıyorsun. Bırak yardım edeyim de şansımız artsın. Edeceksin. Aha. Elin silah kullanmaya yatkın gibi. Bunu kullanabilir misin? Yani tüfek kullanmışlığım var sayılır. Aha. Ama vurduğum fareydi. Nasıl? Havalı tüfek. Temelinde aynı şey sayılır. Aha. Kaldır bakayım. Devmatikayla işte öğrendirik. Tüfeği tutarken sıkı sıkıya yapış çünkü havalı tüfeğe nazaran acayip teper. Tamam. Hı-hı. Şimdi sürgüyü çek. Silah elinden salacak bu devi. Sıkıca çek. Aferin. Ateş eder etmez. Namluya yeni mermi sürmen lazım. Bana bak. Başıma bir şey gelirse her Hı-hı. attığını tutturacaksın. Tamam mı? Sorun değil. Güzel. Saniye. O atlattığımız mevzuda da ya o ölecekti ya ben.
Amma rus dilində yazıb ki, məni xilas elədiyin üçün təşəkkürlər. Dəyməz. Amma rusca yazmışdı ki, təşəkkür edədi oğlan. Salak işi bilmiyormuş. Hırsızlık yapacaqsan, kimsələrə çaktırmayacaqsın. Neçə nəfər bilir? 4 nəfər. Hepsi ölmüş. Hepsi ölmüş lan. Ne diyor lan? 5 nəfər. Biz soluk lan. Kim ölmüş? Tüm grup. 76 nöbetçi, sikik turistin teki yapmış. Hepsini öldürmüş. 76 nəfər öldürmüşük. Patron biliyor mu? Evet. Herkes yerinde kalıp kapıyı tutacak. Tamam, adamı duydunuz. Bölgeyi arayın. Hiç kimseyi geçirmeyin. Hissedirəm baba temalar olacaq indi. Heyf, adamları işarələmək olmur. Moralizdəki kimi ya hansı oyunlarda işarələmək olur rəqibləri. Ölən qrup haqqında. Ya olur. Turistin çəki tüm ekibi harcayamaz ki. Ya harcadıysa? Ordu geri gelmişti belki. Aptal aptal konuşma. Ordunun burayı sikine taktığı yok. Bir avuç turistin şansı haber gelmiştir. Onları bulacağız. Asla kaçamazlar. Göreceğiz. Bu böyle. Mağazada biri var. Oy da çoxdurlar. Neyse bunu stresini keçmək lazımdır mütləq. Reverse kafe. Neyse Vincinlə başlayaq. Yuxarıdadır. Pilləkən ümid eləmək elədi ki, görmürəm mən qalxanda. Bu belə. Əli qazım zor da, götürə bilərəm. İçəridə deyirlər, bax, yuxarıda var, orada pəncərədən gördü məni. Burada da bir dənə var. Gülləm də doludur, əla. Yəni, fürsət düşmüşkən lootlayaq. Aşağıları təzdən. Bir də inanmıram bura qaydaq. Elə düz yolla gedəcəyik. Bir nəfər orada. Qız orada. Başdakı da gəzir öz üçün. Başdakı ha gəlir. Yaxınlaşır elə bil bu tərəfə. Hə? Yəmən elə gəlir. Ha, o tərəfdən gedir o. Gəlin bir dənə aşağıya düşək. Təzdən bir dənə... Belə eləyək də, aşağını lootlayaq. Aşağını lootlayaq. Amma sakit şəkildə də. Çöldə çünki gəzənlər var. Aşağını lootlayaq, sonra gedək yuxarıdakını öldürək. Dəx, burada can doludur. Fakt deyil burada loot olacaq, ay, olduğu ki. Fakt deyə çox loot olacaq burada. Yəni, xırda bir iki dənə şey. Deməli, sol tərəfdən yoxdur əsas heç kim. Sol tərəfdən bizi qoruyur qız. İki nəfər, aşağıda üç nəfər. Aşağıda bu üçüncü adam harada gəzir, mənə o maraqlıdır. Palit eləsə o mənə palit edir, bax, oradadır çünki. Nimək xananın içində. Geri yuxarıdakını öldürüb düşərdim. Aha. O tərəfə, deməli o tərəfdə heç kim yoxdur. Başqa bir dənə budur. X
Xeyara bak, arxaya çönü çönü gedir. Ay, girdin divara amıq. Burada kimisi aparırlar sürtdüyə sürtdüyə. Kimisi aparıb asıblar. Ayda. Bəni siz necə acımasızsınızsa, mən də sizə qarşı el olacam. Ateş böcəklərinə ihtiyacımız yox. Tamam, savaşı onlar başlattı. Amma tüm işi yapan biz deyik. Kanımı savaşı digər şeylə taşıma əməliyyəni katılmayaram. Əmir alacaq deyiləm. Burası bizim şehrimiz zat. Neyse, deyəsən, ateş böcəklərinin arasında da hamısı razı deyilmiş siyasətlərindən. Tarafta baxmaq istəyirəm kim var. Buralarda var kimsə. Can doludur. Aha, o tarafta uzaqda var biri. Sniperin səsi çıxmasaydı deyərdim ki onları bıraq. Belə başa düşürəm ki, yuxarı ilə getsək daha məqsədə uyğundur. Deyin niyə? Aşağıda çoxdular, yuxarıda azdılar. Plus da ki, aşağıdakıları öldürən vaxtı yuxarıdakı görsə məni. Vəsəl, yəni tema bağlanır. Başda yuxarıda, arda da gəzmir ki, ora-bura. Yox, o gəzmir. O orada davam edir. Yolunu oradan o tərəfə qabağa gedir o. O qabağa gedirsə, gəlin bir strateji düşünək. Bax, amıq bax, görürsünüz, gəzdir orada. Tak, üzr istəyirəm. Boğazım biraz tutulubca. 2 saat, 3 saat. 3-cü saata gedir ya artıq. 3 saatdır ki, dayanmadan yəni video çəkirəm. Səs də tutular da, yəni qalmaz heç. Aha, o amıq o tərəfə gedən vaxt getmək lazımdır. Görürsünüz, aşağıdakılar məni yuxarıda görməyəcək böyük ehtimal. Amma yuxarıdakı görə bilər aşağıdakıları qıranda mən. Burada da başqa heç kim yoxdur. Bir dənədir. Bax, açıqlıqda öldürmək olmaz. Ay sağ ol, yaxşı ki əyildi. O məni görə bilər künçdən. Deyəm, mən boğdum bunun rəngi belə saraldı. Yoxsa bu özü belə aydı. Amma hamısında tüfəngdir. Hədə mənə tüfənglə oynayırmışlar. Başqa məni kim görür və hardan görür? Bir dənə aşağıda, iki dənə aşağıda. Buralarda yoxdur axı, məni kim görür? Yəni, baxım, görüm, nə lootu var burada. Partlayıcı. Partlayıcı lazımdır. Partlayıcı hər yerdə çıxır. Məni kimsə görür. Aşağıdan görür. Dayan, mən bütün planımı alt üst elədiniz ki, siz. Mən düşünürdüm ki, aşağıdakılar yuxarıdakını palit eləməz. Sən demə, görürmüşlər məni. Daha bütün planım altı üstü oldu ki. Bir dənə burada kamıq var. Görürsünüz. O da buralara çıxsa yaxşı olar, bax. Amma aşağıdadır. Bəlkə buralara çıxmaq istəyər. Buralara çıxmaq istəsə yaxşı olar. Mən ümid edirəm ki, onlar bu tərəfə gedib palit eləməzlər mənə. Aşağıdakını gördüm mənə. O yüzü bu tərəfə baxır, burada da bu tərəfə baxır. Ya, uzaq məsafəyə ata bilməyəcəm mən. Görürsünüz,
Gözde sağ tarafta heç kim yoxdur. Bir tane aşağıdakı amıqdır, bir tane de bu amıqdır. Başka bir amıq görmürüm. Deyən burada nəsə ağartı var idi? Yox, ağartı deyilmiş. Bu çönən vaxtı, belki onu şeylə, ox atanla vurdum. Ya ikincini. Elə yerdə durub ki, bu da. Amıxa bax. Hə, bir dənə əsdə orada var. Gördüm, üç dənə imişdir. Qəşək vurduq, ha. Pis öldü məncə. Tam o idi yəni. Burada bu da var. Bunu da götür. Bu daha dözümlüdür taxtadan. Deməli birinci mərtəbədə elə bir kimsə gəzirdi. Ya şokoladıydı gəzən. Deməli o şokolad gəzir. Bax orada da bir nəfər gəzir. Gedək onu arxadan şap bildiyə, sonra da şokoladı şap bildiyə. Bilirsiniz də deserti axıra saxlayır. Ha ha ha. Bu amıxı öldürməyə biraz ehtiyatlı olmaq lazımdır. Çünki saqqallıdır. Saqqallı deməkdir təcrübəli. Dəxilisi söhbətdən o yenidir. Bu da belə getdi. Bunları niyə öldürürəm? Çünki bunlar başqa adamları öldürürlər. Acıqla öldürürəm. Siz əslində oyunda elə şey nəzərdə tutulmayıb bəlkə də. Bəlkə də oyun elə bilirdi ki, burası basıb qaçıb gedəcəm bunların əlindən. Amma yox, Joel özü açıq aydın dedi ki, mən aşağını təmizləməyə düşürüm. Həm də ki, acımasız dünyadır da. Yəni, indi ya sən, ya da ki, onlar. Belə bir söhbət var. Bir dənə o qalıb. Bir dənə ondan ötürü niyə belə əziyyət çəkirəm bəs? Keç görüm buna. Yazığı asıblar, orada fikir verin. Tak, burada nə tər eləyək? Amıq dincəlməyə oturub. Bir şey o? Hə, yaxşı, öskürmə, çıxotka. Yayımı ver. Oxumu da doğrusu. Buna bax, nə tər qoymuşamsa. Dayan, 3-ü orada, 4-ü. Siz niyə çox alırsınız ki, mən başa düşmədim? Mən sizi azaldıram. Mən sizi azaldıram, siz çox alırsınız. Ədalətli deyil axı bu işi. Heç sözdə. Aaa, biri nə də? Siz hələ bilmirsiniz söhbətlərdən, xəbəriniz yoxdur. Bu tərəfə arayacaq, şu tərəfə kontrol et. Orada, dükkanda. Ayda, neysə. Dursana mı Joel amıxı? Mən snayper pozisiyası tutmağa gedirəm. Tamam,
Hı, geldi amıq. Oy, öpürəm. Oy, öz, öpürəm də sən, nə tərs sindi məni. Burdakı amıq öldürə bilmir. Cındır mənim çünki mazq elədi bombalarınla. Mən siz şey eləyin də, hə, qoruyun siz bir-birinizi. Dəymədi, no, yəni ölmədi də yəni. Bu güllədən onsuz sizdə çoxdur, mən sizi piçəcəm yəni təzdən hələ. Əlasan. Qəşək. Ay da alınmadı. Ağacın arxası deyil mi? Nerede lan bu keskin nişancı? Ay yok. Ay bak bu ne hareketti bak. Aşağıda iki nənə. Aha, keşir. Ay da, siz nə qədəm sizə? Gör, ay öldü, şükür. Bir dənə gülləm qaldı. Yanıma gəlir o. Mən yaman çox istəyirlər bunlar. Burası məsələ odur ki, mən çox istəmirəm bunları. Hardan? Hardan? Ha, o təzə 4 dənə gələn vaxtdan da heç bir şey. Əla, stealth-la keçərik. Bunlar məni gördülər burada səhvliklə. Ayda, poxa düşdüm. Sakin. Orada, dükkanda. Aynen devam edin. Öldür öz adamını öldür. Aa, öldür öz adamını. Ha? Belə şey də eləyirlər bunlar. Çıxıb eləyirlər. Bəlkə özümü öldürüm, stealth-dan davam edeyim təzdən. Gül kimi. Kıstırın. Kıstırın nə də hat eləyin demək istəyir. Hayda, gül kimi yaxşı yerdə dayanmışdım da, mən niyə aşağıya çəkdim özümü? Bu amıq hardan gördü məni, hardan vurdu görmədim. Ağzımın içində qoydu. Nəsə çoxdular. Bu bir... O 2-3. Git seni koruyacağım. Git seni koruyacağım ha. Gel.
koruyabildin mi amık? Deməli bir dənə odu. Baxımız bu tərəfdə heç kim yoxdursa canımı doldurum. Canını doldur. Qəşək. Küllə zad var. Paparatsk. Yoxdur. Gör oğraşda da güllə var. Burada bir nəfər çıxır yuxarıya. İşte baş. Başlayan kimdə qutardı? Kimsə var. Yox, qutardı. Tamam, gel hadi. Nəsəsini öldürdün az. Mən uşaq adam öldürtmək istəmirdim, özü başladı yəni. Nasıldım? Razı olsun deyir. Daha doğrusu deyicek. Daha boyuna göre bir şey vereyim. Oo, bizdeki tapancanı yoksa acil onun... Acil durumlar için. Tamam. Ela. Valideyn değil, yani ilin əsrin valideyni roluna layıqdır deyən xiyar. Götür uşağa tapanca ver. Bu nədir, götür bunu. Emniyyətə açıq da nasıl kapatılır biliyor musun? Evet. Tamam. Aa, bilir. Bak, mümkün mertəbə açıq tut ki... Joel, dikkat edirim. Tamam. Silah burada güllə. Bilmirəm, dəyər mi burada bunlar bir-bir lootlamağı? Neyse uşaqlar, bu bölümü burada bitirək. Daha doğrusu iki bölümü ardardadır. Bu 3 saat dalbadal oynayıram fasiləsiz. Yəqin ki, iki yerə bölərəm, iki dənə ayrı-ayrı bölüm. İndi alınsa dalbadal paylaşaram, alınmasa yenə eyni standartla, eyni üsulla, iki gün fasilə ilə, yəni belə. İki rahat şəkildə baxa biləsiniz, çatdıra biləsiniz. Bax, bu nədir? Cəzaya bak. Ordunun Boston'da yaptığından çox da farkı yox yəni. Yox, evet. Hə, neyse, hatırladım ki, oyun seriyasının sponsoru Kral Games. Kral Games PlayStation oyunlarını artıq, yəni disk zadan almaq istəmirsinizsə, rahat şəkildə girirsiniz. Online mağaza istədiyiniz ödəniş üsulu ilə ödəniş edirsiniz. İstədiyiniz oyunu seçirsiniz. Orada variantlar var. Variantlardan birini seçirsiniz və kayfınızı tutursunuz, oyununuzu oynuyorsunuz. Və burada güllə var imiş. Görüm gülləni. Mən isə sizlə burada sağollaşıram. Joel, Ellie, The Last of Us Part 3 Interceptum kanalında izlədiyiniz üçün təşəkkürlər. Növbəti videolarda görüşənə dək.